Salam. Aslan vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizi. Axşamınız xeyir olsun. Çox vaxtınız almayacağam. Mən bu gün qonağım Abid Qafarov olacaq. Bakı kəndlərinin nümayəndəsi, namizəd, hansı ki xalq səs versə də rejim onu parlamentə buraxmadı. Amma qonağı dəvət etməmişdən öncə bir 2-3 dəqiqə sizinlə bir fikir mübadiləsi eləmək istəyirəm. İstəyirəm biləsiniz ki, Azərbaycanda bugünkü situasiyadan xilas olmağın tək yolu sənin öz əlindədir, bir xalq olaraq, millət olaraq. Niyə? Ona görə ki, görürsünüz, seçkidə iştirak edən partiya sədrləri, ayrı-ayrı siyasətçilər, müstəqil də olsa, özlərini müstəqil elan etsələr də, güya siyasətlə məşğul olan insanlar, hamısı, həm də çox maraqlıdır ki, istisnasız olaraq, xalqın mənimsənilmiş hakimiyyətini erməni rejimindən, heydərizmdən xilas etmək üçün xalqa çağırış etmək, onu köməyə çağırmaq, onu birliyə çağırmaq, onu küçələrə, meydanlara çağırmaq əvəzinə güya hüquq müstəvisində mübarizə aparmağa üstünlük verirlər. Əsas vətənlər, mənim deməyim yəqin ki, artıq olar, siz bilirsiniz, məndən də gözəl bilirsiniz ki, bu məmləkətdə çoxdan hüquq qətl edilib. Qətl edilən hüququn, öldürülən, bastırılan, qırxı və iri çıxan hüququn müstəvisi də olmur. Onda bir haqlı sual çıxır ki, bəs bu siyasətçilər nə ilə nail olmaq istəyirlər? Bu seçkidə nə məqsədindən iştirak edirdilər? Əvvəldən bəyən bilmirdilər ki, əgər bir siyasətçi 26-27 ildən sonra içində olduğu sistemin necə bir seçki keçirəcəyini əvvəlcədən proqnozlaşdıra bilməyibsə, onu güya bilmirdisə, o ya riyakardır, ikiyüzlüdür, yalan danışır, ya da siyasi cəhətdən körəfəhmdir, görmür, başa düşmür. Təbii ki, o peşəkar siyasətçilərlə, Abid Qafarov kimi müstəqil siyasətçiləri tamamilə arınmaq lazımdır. Bu adamlar İlham Əliyevin vədinə, şirin dilinə inanıb seçkiyə getdilər. Həm də belələri onlarla, yüzlərlə, minlərlədir. İnandırlar ki, bu dəfə göyə seçki olacaq. Pul xərclədilər, ailə büdcələrini böyük ziyan vurdular, əziyyət çəkdilər, reklam elədilər, təbliğ apardılar və s. Getdilər seçkiyə. Bu adamların indi güya hüquq müstəvisində mübarizə aparma cəhdlərini haradasa başa düşmək olar, mümkündür. Misal üçün, mən qətiyyən belə deyək də, qınamaram. Nə Abid Qafarovu, nə bu başqa gənclərə ki, qeyri-siyasi müstəqil olan deputatlardan söhbət gedir, namizədlərdən söhbət gedir. Bu adamlar hüquq müstəvisində mübarizə apara bilərlər, çünki onlar doğrudan inanıblar. İnanıblar ki, vəd verən kişi adamdır, sözünün sahibi olacaqdır, Azərbaycanda normal seçki olacaqdır. Eyni zamanda inanırlar ki, bu ölkədə məhkəmə var və məhkəmə qaydasında da, yəni hüquq müstəvisində də öz mübarizələri davam etdirirlər. Bir baxın, bir şey diqqətən fikir verin. Mərkəzi seçki komissiyasının qarşısında oturan adamların arasında bir dənə də partiya sədri yoxdur namizədlərdən. Gəlib o xalqa dəstək verən yoxdur. Orada oturan gənclərə qoşulan yoxdur. Niyə? Niyə sizcə? Niyə belədir? Çünki bu gənclər inanırdılar. Yenə deyirəm, bunlar peşkəş siyasətçi deyirlər. Bunlar partiya sədri deyirlər. Bunların heç bir prezident olmaq iddiası yoxdur. Sadəcə olaraq İlham Əliyev inandılar. Yəni belədirlər ki, savadı var, qabiliyyəti var. Bunu getsin, parlamentdə reallaşdırsın. O təmsil elədiyi insanlara hansısa formada bir faydalı olsun. Bunlar başa düşdük. Bəs bu mübarizə aparan, mübarizə əzmində olan bu gənclərin arasında bu peşəkar siyasətçilər niyə yoxdur və xüsusilə partiya sədrləri niyə yoxdur? Təbii ki, mən bu partiya sözünü deyəndə əslən vətənlər, məni qıramayın, mənim sizə Allah'tan azad fikrim yoxdur. Bunu mən məcburən deyirəm. Əslində, mən gözəl bilirəm ki, Azərbaycanda artıq partiyalı deyilən şey yoxdur. Azərbaycanda bir dənə də olsun partiya, özdə istisnası olaraq. Şəxsən, mənim bu günlər bir yerdə olduğum klasik xalq cəhbəsi partiyası da normal strukturlara malik deyil. Niyə? Çünki ölkədə şərait yoxdur. Bunlar İndi kim nə qədər bacarır, o boyda çalışır. Amma biri özün dədə elan eləyir, biri özün ana eləyir, biri özün gəlin elan eləyir. Hərə birdir özünü adlandırır.
Reallık ondan ibaret ki Azerbaycan'da partiya, yani bizim başa düştüğümüz, siyasetin kabul ettiği anlamda parti yoktu. Mesela soruşsan ki bugün parti sadri kimi bu seçimlerde iştirak edilen adamlar, axırında qurultaylar ne vaxt olub? Qurultaylar neçə iştirak edib? Onlar Respublika neçə faz ərazisini, rayonların neçəsini əhatə edirlər, cavab verə bilməyəcəklər. Və ya da cavab versələr, onların cavablarından siz görəcəksiniz ki, mən düz deyirəm. Bu başınızı ağrıtdığım giriş sözünlə nə demək istəyirəm, əziz vətənlər? Çox xahiş edirəm, diqqətli olun. Yenə də sizi aldatmağa çalışırlar. Rejimlə, işğalçı rejimlə əl-ələ verib, sənin başının altına yastıq qoymaq istəyirlər. 11 aprel 2018-ci ildə olduğu kimi. Birisində nə oldu? Xatırlayırsınızmı? 2018-ci aprel ayının 11-də prezident seçkisi adı altında bir oyunbazlıq həyata keçirdilər. Seçki total saxtalaşdırıldı. Azərbaycanın monopolist müxalifəti, özünün sənə müxalifə kimi sırayanlar seçkidən qabaq 2 miting, seçkidən sonra 1 miting eləyib, gedib evlərində başdan atıb yatdılar ki, gözləsindən növbəti seçkilərə. Xatırlayırsınızmı? Mən dedim, mən, Məmmədov Qurban Cəlaloğlu dedim, yox ey millət, bu vəziyyətdən barışmaq olmaz. Ləyaqət olan millət hakimiyyətinin və torpağının namusunun tapdalandığını, ələ salandığını və işğal olunduğunu gördüyü andan, bildiyi andan, qandığı andan, dərk etdiyi andan qalxmalıdır ayağa. Mübarizə başlamalıdır. Və sən bu mübarizə qoşuldun. Sənin bu mübarizədə fəallığından dolayı məcbur olub bu dırnaqarası siyasətçilər də yenidən özlərinin o batmamaları üçün, ölməmələri üçün siyasətdə üzəngi parıldatmağa başladılar. Xatırlayırsınızmı? Dırmaşdılar efirlərə, yeni efirlər açdılar, efirlərin sayını artırdılar, sahadın nəm sayını artırdılar və s. Qurban Məmmədov Azər Fidim olmasaydı, siz olmasaydınız şəxsən, bunların heç bir olası deyildi. Gəlimi kişi kimi etiraf eləyək. Düzdür, bunu etiraf eləmək çox adamın kişiliyi çatmır bu günləri. Amma reallıq budur. İndi yenə həmin proses başlayıbdır. Parlament seçkisi total sağdalaşdırılıb, dünyanın gözü qabağında abırsızcasına xalqın qanunverici hakimiyyəti ələ keçirilibdir. Bu adamlar yenə də xalqın başının altına yastıq qoymaq üçün hüquq müstəvisindən mübarizəni davam etdirəcəyik deyə sənə aldatmağa çalışırlar. Ayıq ol, qətiyyən bu şeylər aldanma. Əsəl vətənlər, dəyərli dostlar, icazə verin də mən Abid bəyə dəvət eləyim. Görək, onun dairəsində nə baş verir, orada nələr olur və buradan mən bakılılara xüsusilə müraciət edirəm. Əziz bakılılar, mənim əziz bazı və qardaşlarım, mən məcburam bunu deyəm, bugünkü verişin anonsunda da bu sözü mən dedim, təkrar elədim. Bu mənim üçün acıdır, bu mənim üçün alçaldıcıdır, bu mənim millətim üçün təhqircidir, lakin bu bir reallıqdır. Abid Qafarov məhz məlum regiondan olmadığına görə, məlum region nədir? Yəni mənim məxsus olduğum regiondan, Naxçıvan və ya Qərbi Azərbaycandan olmadığına görə, eləcə də hakimiyyətdə olan ailəyə və klanlara yaxın olmadıqlarına görə, onların cocuğu olmadığına görə ora buraxılmadı. Əvəzində əslən qafanlı olan, güya xalqa novxanlı kimi təqdim edilən Sultan Adıverdən buraxıldı. Novxanlı gözəl bilirlər ki, Sultan əstar aldı. Mən artıq niyə bunu açıq belə deyirəm, əzizən vətənlər, buradan həm bütün Qərbi Azərbaycanlıları, Naxçıvan ziyalılarını, həm də Bakı kəndlərini efirə dəvət edirəm. Yaxın əyləşin. Bu günləri hər birimizin sabah taliyinə təsir elə biləcək söhbətlər eləyəcəyik. Və bunu eləməyə məcburam, əsən vətənlər. Niyə? Çünki hakimiyyətdə olan bəzi gədələr, cinayət çətələr xalqımızın bəzi üzvlərinin o ibtidai yerlibazlıq, qohumbazlıq hislərindən sui-istifadə edərək işğalçı rejimin ömrünü uzatmağa çalışırlar və Abid Qafarov kimi bizim işıqlı gənclərimizi parlamentə buraxmamaqla böyük bir xalq kütləsini təhqir edib alçaltmaqla potensial qarşıdurma ocaqları yaradırlar.
Necə? Deyim mən sizə. Nəsən vətənlər? Deməli, Abid Qafarova səs verən baş kəndləri bu dəqiqə biz izləyirlər. Yüz minlərlə adam öz haqq səsinin parlamentdə səsləndirilməsi üçün, problemlərin həll edilməsi üçün öz içindən, öz bağrından bir övladların qabağa verdilər. Abid bəy. Onu arxa oldular. Onu reklamında kömək elədilər. Onu tanıdılar, onu sevdilər, ona ümid elədilər. Onu arxaya nə oldular? O da kişi kimi onlara söz verdi ki, narahat olmayınsın, mənə səs verin, mən səsimin arxasına gedəcəyəm. Və sizin hüquqlarınız uğrunda mübarizə aparacaqam. Nəticədə nə oldu? Rejim dedi, yox. Bakı kəndləri parlamentdə təmsil oluna bilməzlər. Bakılılar ağılları yoxdur özlərini idarə eləsinlər. Onları gəlməlidir mütlə qapından biri, girməlidir Kürdəxanaya, Kürdəxanadan gəlib şübələrinin mərdəkanı, nə bilim, qalanı idarə eləməlidirlər. Onları təmsil eləməlidir. Reallıq budur. Gəlin artıq hər şey öz adı ilə deyək. Açdıra cəmaatı. Mən bilmirəm sizi kim təmsil eləyir. O sizi təmsil edən adam astaralların dərdini bilirmi? Bilə bilərmi? Xaşmaz Balakəri mən bilmirəm, Qazaxıstanını bilmirəm, sizə kim təmsil edir? Onlar siz mi seçdiniz? Onlar doğrudan mı sizi təmsil edəcəklər? Mən deyə bilmərəm, icazə verin mən Abid bəyə çox gözlətməyim. Ya Allah, bismillah. Deməli, icazə verin mən buradan texnik məsələni həll edeyim. Birazdan mən Abid bəyə efirə boşadacaqam əzizim vətənlər. Ya Allah. Abid bəy, xoş gördünüz, efirdəsiniz. Salamun aleyküm. Allahın salamı olsun hər kəsə. Xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Aleyküm salam. Bağışlayın, biz bir həmkə başladıq, həm də gözlətdik sizi. Özür dilə biləsiniz. Mənlə alaq olun. Buyurun, olur. Olan şeylərdir. Üzrxahlığa ehtiyac yoxdur. İlk əvvəl bildiyimiz kimi 1992-ci ildə fevral ayının 25-dən 26-sına keçən gecə həm Azərbaycanın bətnində, həm hər bir Azərbaycanlının qəlbində və ruhunda dərin və hər ədə sağalmamış və qan axan bir yaraya səbəb olan Xocalı faciəsini yad edir. İlk əvvəl həmin o dəhşətli gecədə baş vermiş faciə hələ də bizim xatirimizdədir. Orada günahsız qətlə yetirilmiş, şəhid olmuş günahsız insanlar, ələlxüsus uşaqlar, qocalar və qadınlar, çox təəssüf ki, hələ də onların qisası alınmayıb və bu bununla əlaqədar olaraq ümumən Azərbaycan xalqına başsağlığı ərz eləyirəm və səbirlə o günü gözləyirəm ki, hamımız bir yerdə əl-ələ verib, orada amansızcasına qətl edilmiş insanların qisasını alıq. İnşallah. Başın sağ olsun vətən. Belə. Təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. İlk öncə Qurban bəy, bir xüsusa toxunmaq istəyərdim. Əlbəttə keçən dəfə də biz bu barədə danışmışdıq. Bu dünən sizin təqdimat yayılandan sonra bir neçə seçici bizə bura qərargaha gəldi və təqdimata o təqdimatda işlədilən bir neçə frazaya qarşı öz etirazlarını bildirdilər. Elə bayaq da, yəni həmin hal təkrarlandı. Yəni orada keçən frazalardan, əlbəttə hər birimizin bir subyektiv fikirləri var. Frazalardan biri ki, seçicilər etiraz edirdi. Biri rejim idi, bir də ki, o Bakı kəndlərinin təhqir olunması və alçaldılması. Günümüzdə bizim mübarizəmiz əslində zalımları tanıtmaq deyil, zülmü tanıtmaqdır. Əgər xatirinizdədirsə, keçən dəfədə, canlı efirdə biz bu barədə danışdıq. Çox vaxt tarixən cəmiyyətlərin problemi onda olub ki, insanlar əksərən zalımları xilaskar kimi tanıyırlar. Tarixdən bir misal çəksən, məncə kifayət eləyər. Harun Ərəşid. Doğrudan mı belə bir şey var? Bizdə yoxdur. Ha, səsdə xışıltı var. Harun Ər-Rəşid məsəl üçün öz dövrünün xəlifələrindən idi və belə deyək, öz zülmü ilə
artıq həmin dövrün insanlarının yaddaşına zalim kimi həkk olmuşdu. Və o qədər zalim idi ki, yəni günahsız insanları zindana atdırırdı, edam elətdirirdi və s. və laxır. Ondan sonra ki, onun yerinə Məmun adında oğlu taxta keçdi, hətta baxmayaraq ki, o özü də zalim idi. Lakin Harun Ələşid ilə müqayisədə ona xilaskar kimi baxırdılar. Və həmin dövrün imamları da insanlara izah eləyə bilmirdilər ki, nəinki imamları üzr istəməyən, yəni, həmin dövrün insanları, yəni ziyalıları insanlara izah eləyə bilmirdilər ki, əslində Məmun zalimdir. Bax, ona görə də üsul budur ki, insanlara zülmü tanıtdırmasaq, zalimi tanıtdırmaq problem olur. Bax, bugün şəxsən mən məsəl üçün əvvəldə də dediyiniz kimi seçkiyə qatılmaqda, vəsait xərcləməkdə, vaxt xərcləməkdə, zəhmət xərcləməkdə əsas missiyam insanlara zülmü izah eləmək. Əvvəl marifə edirsən, ədalət nədir onu izah edirsən, haqq nədir onu izah edirsən. Əgər xatirinizdədirsə 4 fevral tədbirimizdə konstitusiyadakı maddələrin üzərindən hakimiyyətin növləri, hakimiyyətin mənbəyi, hakimiyyət necə qurulur, seçki prosesinin tərifi və s. və laxır. Əvvəl haqq nədir onu izah elədik. Sonra insanlar bu işə könül verdilər, zülmü öz gözləri ilə gördülər və öz qəlblərində o ağrını hiss elədilər. Üzr istəyirəm, mənə elə gəlir, fonda xışıltı, bəlkə də mən qulaqcıqda hiss eləyirəm, ola bilər. Normaldır, normaldır. Deməli, insanlar o könül verdilər bu işə, bu işə qəlblərini verdilər və bu saxtakarlığı yaşayandan sonra artıq həmin saxtakarlıq və zülm onların qəlbinə bir iz bıraxdı. Yəni, özləri elə yəqindədilər bu dağı zülmdə. Amma baxın, bu prosesi qoşulmasaydık, çalışsaydık zalimi izah eləməyə, biz mümkün də öldü ki, müvəffəq olaq. Heç vaxtda izah eləyə bilməyəcəkdik insanlara ki, məsələn, filan kəs zalimdir, mümkün də görəm. Məsəl üçün, heç kimi izah eləyə bilməzdik ki, Dairə Seçki Komissiya sədri Yoldaş Qəmbərov zalimdir. Heç kim inanmayacaqdı, heç kim qəbul eləməyəcəkdi. Və yaxud heç kim izah eləyə bilməyəcəkdi ki, Məzahir Pənahov Mərkəzi Seçki Komissiyasının sədri zalimdir. Heç kim izah eləyə bilməyəcəkdi ki, Apellyasiya Məhkəməsinin hakimləri, hansı ki məhkəmə özü ədalət simvolu olmalı olduğu halda zalimdir. Və yaxud da Ali Məhkəmədə və s. və laxır, yəni bu insanlar. Abi, sərsən, İcazə ver, bu buyurun, məhkəmədən dedin, yaralı yerindir. Mənə yadıma bir şey düşdü. Çox yaralı. Sən mənə bir anekdot adıbla, deyir, camaya gəl, qadıya şikayət edirlər ki, bəs filan kəsini it ölüb aparıb, bastırıbdı adam, qəbir sandıqda, adamların arasında. Eşlisiniz bunu? Xeyr. Qadı ki, sağ itin sahibini gəl, ki, sən neynəmirsən, mundarlamırsan qəbir sandıq ora bura. Deyir ki, vay, qadı, vallaha billaha belədir vəziyyət. Mənim itim vəsiyyət eləmişdi ki, onu orada bastırım, həm də bir 10 min manatda qadıya verim. Bunu eşidən kimi qadı deyir ki, problem yoxdur, Allah rəhmət eləsin, aparıb düz eləmişsiniz, yeri cənnət olsun. Cəmal eşidən kimi tökürlər ki, qadı bu nə məsələdir? Deyir ki, ay cəmal, mən çox araşdırdım, bu itin deməli nəsli gedib çıxır o əsabı kəf əhvalatındakı o... Dağ Yunusun zülmündən qaçıb kahada gizlənən adamların yanındakı itə. O itin adı birizdən, itin adı da var. Deyirə, bu başqa məsələ olar. O itin nəsindən isə olar. Və Məhəmməd Fatih Türk Sultanı deyir ki, cəmiyyətdə əgər ədalət yoxdur, dövlət yoxdur. Düz. Ədalət hər şeyin təməlidir. Ümumiyyətlə, hətta fəlsəfəyə baxanda, yəni mənəvi tərəfədə nəzər salanda, bütün yaradılışın fundamentində ədalət dayanır. Hər bir məxluqatın fitrətində də ədalət var. Deməli, bu insanlara zülmü tanıtmaqda ümumiyyətlə məqsəd nədir? İnsanlar zülmü dərk eləyəndən sonra özləri artıq baxırlar ki, bu zülm kimdən xaric olursa, kimdən izhar olursa, zahir olursa, həmin şəxs zalimdir. Və əvvəllər xilaskar kimi tanıdıqlarını zalim kimi görəndən sonra
avtomatik fitrətən onlar ədalət axtarışına çıxır və zalımı artıq adil bir şəxslə əvəzləməyə çalışırlar özləri üçün. İndi bizim bugünkü məsəl üçün situasiyamız həm də bir hədəfimiz də var idi bu seçkilərə qoşulanda. Ümumiyyətlə çox təəssüf ki, səhv eləmirsə sizinlə də bu barədə artıq söhbət eləmişdik. Cəmiyyətdə əl-əl-xüsus Bakı kəndlərinin sakinləri barəsində bir stereotip formalaşdırılıb. Üzr istəyirəm, yəni mənim üçün çox çətindir bu barədə danışmaq, çünki bu son zamanlar hər hansı bir fikrimdən, kontekstdən çıxarış edib, sonradan fitnə yayırlar ki, məsəl üçün, Həci bələ dedi, Həci ələ dedi, amma əslində əsl həqiqət elə deyil. Məsəl üçün, stereotiplərdən nədir? Yəni, bu artıq cəmiyyətdə formalaşdırılır və süni şəkildə. Ki, Bakılı deyəndə, yəni, məsəl üçün, damda quş uçurdan, məsəl üçün. Demirsən, demamadım. Bəli, demişim, bəli, bu barədə danışmışıq. Quşbaz, narkodik, gül satan. Bu üç şey, gül satan, bəli. Bu da Ramız Mehdiyyəsi yazdır. Və yaxud da, məsəl üçün, göyərti əkən, göyərti satan, yaxud düz-düz gül satan, yaxud sürücü və s. qalaxır. Amma əslində, axı, bu belə deyil. Yəni, reallıq başqadır, həqiqət başqadır. Həqiqətlə, reallığı insanlar çox tez-tez səhv salırlar. Həqiqətdə isə necədir? Həqiqətdə, düzdür, burada söhbət regionçuluqdan gedmir. Sadəcə bu stereotipi dağıtmaq ki, niyyətimiz var idi. Elə hal-hazırda da istəyirəm həmin o missiyanı yenə də davam edeyim. Ümumiyyətlə, bu Bakı kəndlərinin Azərbaycan cəmiyyətinə, Azərbaycan tarixinə təhvil verdiyi möhtəşəm şəxsiyyətlər olub. Möhtəşəm şəxsiyyətlər. Məsələn, hər sahədə, misal üçün, aktor və yaxud incisənət sahəsində Hüseyn Ərəblinski kimi və yaxud da hamımızın yaxşı tanıdığı Mirzağa Əliyev ki, komediya aktoru, komediya janrında öz sözünü demiş aktorluydu. Və yaxud şairlər, misal üçün, Əbdülxaliq Cənnəti kimi və yaxud da Süleyman Rüstəm, hətta səhv eləməmsə, Sovet dönəmində o xalq şairi adında almışdı. Ola bilər yanılıram, məsəl üçün elə doğulduğum və sakini olduğum, təmsilçisi olduğum Şuvalan kəndinin fəxri Almaz İldırım ki, elə Şuvalan kəndində onun adını daşıyan park da var heykəli ilə birlikdə. Əlbəttə, hamımız elə o cür, o çapda, yəni ki, bir şairin həmiyyəlisi olduğuna görə fəxri edir. Həmçində təsdiqlərdə də onun şeirləri var. İnandıram sizə, kimin evinə girsəz kitabları da var, balaca şehir kitabı külliyyatı var idi. Və bütün bunların fonunda da mənə elə gəlir ki, ümumiyyətlə Azərbaycan tarixinə möhür olan Məmməd Əmin Rəsulzadə. Ki, bu günümüzü mən deyərdim ki, biz elə Məmməd Əmin Rəsulzadənin şəxsiyyətinə sayəsində, yəni ki, bugünə çatmışıq və hətta mən deyərdim ki, 1918-ci ildə Məmməd Əmin Rəsulzadənin demokratik prinsiplər üzərində Azərbaycan qurduğu vaxtda bugün demokratiyanın beşiyi sayılan, məsəl üçün, Fransada və yaxud Amerikada gilotinlə baş kəsilirdi və yaxud da ağlar-qaralar söhbəti var idi, yəni İlkçilik, mən deyərdim ki, pik nöqtəsində idi 20-ci əsr üçün. Yəni, bütün bunlar gələk unudulmasın və biz tez-tez bunları xatırlayıq, yad eləyək. Çünki xatırlatmaq həqiqətən də faydalıdır. Bütün bunların fonunda, əlbəttə mən bu cür iri çaplı şəxsiyyətlərin adını çəkməklə heç də iddia eləmirəm ki, mən də bu cərgədəyəm. Xeyr, əslə, sadəcə yenə də missiyamızı davam edirik və cəmiyyətdə Bakılılar barəsində yaradılmış bu stereotipi dağıtmaqla məşğuluq. Əlbəttə, siz də vurguladığınız kimi birdən-birə, yəni ki, bu seçkilər fonunda Bakı kəndlərindən tək mən deyiləm, yəni ki, özünüz də bilirsiniz. Məsəl üçün, 13-cü dairədən Gürmirzə
Cavadov, o, atası Allah rəhmət eləsin, Fəxrəddin Cavadov idi, məşhur tibb işçisi, neftçilərdə həkim olub, hətta Səhiyyə Nazirliyində də yer alırdı və biz müstəqillik qazanandan sonra ilk islahat işləri, məsəl üçün o kapitanlığı eləyirdi. Yəni də bax, bu cür insanların bu seçkilər fonunda parlaması və özlərini cəmiyyətə təqdim eləməsi. 13-cü dairə, Mərdəkan, Şahan, Buzovna, Qala və Pirallar. Onu da buraxmayıblar. Əlbəttə ki, xeyr. Bəs o niyə yoxdur ortada? Mən niyə tanımıram, görməmişəm. Niyə gəlmir efirlərə? Bəlkə mən görmürəm. Yox, ümumiyyətlə o mediadan çox uzaqdır. Bir neçə dəfə təklif elədim. Düzdür, mübarizəsini davam edir. Deməzdim ki, mübarizəsiz dayanıb. Bilirsiniz, əlbəttə bu yenə də mənim öz subyektiv fikrimdir. Bu mübarizəyə qoşulan hər bir kəsin öz subyektiv missiyası olub. Yəni, niyyəti olub, məqsədi olub. Çünki məqsədsiz insan iş görməz ki. İndi bu, belə bir söz var da, hər hansı bir müharibənin başlama səbəbini bilmək istəyirsənsə, axtar harda, müharibədən sonra xəritədə hansı dəyişikliklər olub. İndi burada da belədir ki, seçkidə, seçkiyə qoşulmaqda niyyəti bilmək istəyirsənsə, seçki prosesindən sonra mübarizəyə baxmaq lazımdır. Bilirəm, bu bir çox insanların üzündə təbəssümə səbəb olacaq sözdür, amma bəzi insanların üzünə kədər... Diaqroz, deyə bu dediyim? Mənə ləzzət elədi. Təşəkkür edirəm. Ümumiyyətlə, bu son illər ki, mütaliə edirəm həm psixologiya, həm sosiologiya, həm fəlsəfi istiqamətdə. Bütün bu mütaliələr günümüzdə mənə bu imkanı verir ki, bu cür analizlər edib, məlumlardan məçhulları dəqiq şəkildə əldə edib. Və bu insanların ki, üzlərinə kədər çökür bu sözləri eşidəndə, mən təxmin edirəm ki, həmin insanlar elə dairədə seçicidirlər ki, onların bel bağladığı namizədlər mübarizəni aktiv şəkildə aparmırlar. Bax, ona görə də əslində, necə deyim, şəxsən mən bu aktiv mübarizəni davam elədim ki, seçkilərdən sonra bu sosial tələbin nəticəsi idi. İctimai tələb var idi ortada. İctimai tələb deyəndə nə? Hələ ki, mən təşviqat kampaniyası ərzində istəyir Türkanda, Zirədə, Şuvalanda və yaxud Binə kəndində seçicilərlə gezib görüşəndə onlar mənə tez-tez bu sualı verirdi. Əgər xatirinizdədirsə, 4 fevral görüşündə, əgər yazıya baxmışsınızsa, video yazıya, orada da sual verilir, o barədə də danışılır ki, bu səslərin qorunması istiqamətində hansı işlər görüləcək. Hər bir kənddə, hər bir kənddə, hətta 7 fevral tarixində Binə kəndinin atçılıq adında adlanan yaşayış masivində belə seçicilərlə görüşəndə, video yazısı qalmalıdır hələ də Facebook hesabımda, seçicilər məndən möhkəm bir əhd aldılar. Möhkəm bir əhd. Gələcək, ailəli ilə gəlib səs verəcək. Saxtalaşdırsalar, sən qoruya biləcəksən, haqqı bərqərar eləyəmək üçün nəsə eləyə biləcəksən. Və mən də orada izah elədim ki, bəli, bunun metodologiyası var. Özür də buyurduğunuz kimi, bu işlə mən birinci dəfədə iştirak edirəm. Yəni, 3 ay bundan qabaq kimsə mənə desəydi, hətta qardaşım ki, mən seçkilərdə iştirak edəmək istəyirəm, namizədliyimi vermək istəyirəm. Mənim belə bir təcrübəm absolut sıfır səviyyəsində idi. Yəni, heç bir təcrübəm yox idi. Amma buna baxmayaraq, bilirdim ki, məsələn, məhkəməyə müraciət eləmək olur, hər hansı bir... Çünki seçkidə olan pozuntular qayda pozuntuları deyil. Ümumiyyətlə, qayda ilə qanunun arasında fərq var, qayda pozuntusu ilə qanunun pozuntusunda arasında fərq var. Seçkilərdə baş verən pozuntular qanun pozuntularıdır. Və qanun pozuntusu da olduğuna görə bu Azərbaycan Respublikasının cinayət məcəlləsi ilə tənzimlənir. Haçan ki, qayda pozuntusu olanda inzibati xətalar məcəlləsi ilə tənzimlənir. Yəni ki, əlbəttə bu cinayət məcəlləsinə tənzimlənirsə, deməli, prokurorluğa müraciət eləmək olar, məhkəməyə vermək olar, məhkəmələrin növləri var. Əlbəttə, hələ onda bilmirdim, amma seçki proseslərindən dərhal sonra, yəni ki, başladım həmin istiqamətdə araşdırmağa aparmağa ki, ilk instansiya apellyasiya məhkəməsidir,
apellyasiya məhkəməsindən sonra Ali Məhkəmədir. Ali Məhkəməsindən sonra, Ali Məhkəmədən sonra getmək olar Avropa Məhkəməsinə və bütün bu işlərin də fonunda üzərində, yəni ki, çətir şəklində Konstitusiya Məhkəməsi durur. Özü də buyurduğunuz kimi, ilk əvvəl hüquqi müstəvidə mübarizə zəruridir. Və nəzərə alsa ki, əvvəllər mənim bu təcrübəm olmayıb və ümumiyyətlə, məsəl üçün, bu adını çəkdiyim kəndlər özləri belə bu proseslərdə aktiv iştirakçı olmayıblar bu vaxta qədər. Yəni, müəyyən aktivlik olsa da, bəli, bəli, ən azından, misal üçün, belə deyək də, son heç olmasa 10 il ərzində, 15 il ərzində hamının əzbərlədiyi sözü idi ki, bir nəfər bizim içimizdən çıxan, bizim inandığımız, güvəndiyimiz ki, arxasıca gedmək olar, elə bir şəxs çıxmayıb ki, biz duruq seçkiləri edək. Və belə təəssüf ki, sözlərində də haqlı idilər, yəni ki, bu vaxta icam bu belə olub. Amma mənim namiz etdiyim məsələsi, misal üçün, mövzuya çevriləndə, hələ imza toplama kampaniyasında ki, sözün açığı, misal üçün, Zirə kəndində Zirəllər özləri imzaları topladılar. Sağ olsunlar. Türkan kəndində də həmçinin. Türkanlar özləri topladılar imzanı mənim üçün. Təşəkkür edirəm onlara. İndi o, hələ o ərəfədə belə ki, könül vermişdilər. Bu özü bir göstərici idi ki, insanlar artıq inanmağa başlamışlar. Düzdür. İşi könül verdikləri halda belə mənə saxtakarlıq barədə sual verirdilər. Seçkilər günü sesimiz oğurlanmasın deyə neynəmək fikrim var. Yəni ki, nə tədbirlər görəcəksən. O verdiyim sözü tutmaq üçün fevral ayının 5-i mən xüsusi bir ekspert dəvət elədim Şuvalan kəndinə ki, bütün müşahidəçilərimi və vəkillərimi təlimatlandırsın ki, müşahidəçi neynəməlidir, səlahiyyətləri nədir və müşahidəçi qadağan olunan şeylər nədir. İndi öz vəzifəmi yerinə yetirdim. Amma seçkinin nəticəsi məndən asılı deyilmir. Mənim vəzifəm məndən asılı olan bir şeylər eləmək idi. Namizədliyi vermək məndən asılı idi, verdim. Müşahidəçilər hazırlaşsın, bunu elədim. Məntəqələr gezib yoxlamaq, bunu etdim. Amma seçki günündə baş verən saxtakarlıq ki, 15-16 məntəqədən bizə ümumiyyətlə heç bir yekun protokol verilmədi, sədirlər qaçdılar. Bax, bu seçki prosesinin nəticəsi idi, amma bu nəticə məndən asılıdır. Və məndən asılı, mən belə deyək, strategiyanı elə qurdu ki, məndən asılı olan vəzifəni ideal şəkildə və yaxud ideala yaxın şəkildə icra eləmək, bunu cəmiyyətə təqdim eləmək ki, cəmiyyət təhvil alsın ki, bəli, mən ideal şəkildə öz vəzifəmi yerinə yetirəm. Və onlar ki, artıq qələbə gözləyirdilər və seçki saxtalaşdırıldı, onların qəlbində bir yara əmələ gəldi, yara. Və mən deyərdim ki, əgər seçkilərdən sonra mən mübarizəni davam eləməsəydim, çox asanlıqla belə bir bəyanat vermək olardı ki, Xəzər rayonunda seçki institutu öldü və aparı bunu dəfn eləmək olardı. Çünki onsuz da mən bu prosesi qoşulanda qeyd eləmişdim ki, seçki institutu bizim rayonda ölüm üstündədir, xırıltısı da gəlir, yəni ki, son nəfəsləridir. İstəyirəm bir şey deməyə məcbur. Buyurun. Seçki institutu tək sizin kənddə yox, sizin rayonda yox, bütün Azərbaycanda çoxdan öldürülüb. Qırxı da çıxıb, illə çıxıb. Sizin qabiliyyətiniz, açıq deyim, üstünüz orada oldu ki, siz o cəmaatda o iri çıxmış seçkiyə İnamı bərpa eləyə bildiniz öz fəallığınızla, öz təbiqatınızla, öz savadınızla. Amma bundan sonraki addımlar əgər doğru atılmayacaqsa, sizdən sonra bir də onu heç kəs eləyə bilməyəcək. Mən istəyirəm bunu siz də bilərsiniz. Bəsən vətənlər, dəyərli dostlar, siz də bilərsiniz. Önəmli olan xalqın özünə olan inamıdır. Adi bir şey deyəcəm mən. Abid və hesab eləyək ki, müharibə başlayıb, müharibə gedir. Sizin o sessizləriniz, sizin əskərləriniz, siz onların komandirisiniz. Gəlirsiniz müəyyən yerə qədər, adamları yerləşdirirsiniz. O səngərdə sən otur, bu səngərdə sən otur, o cinətdə sən dur, bu cinətdə sən dur.
bu islahattan sen istifadə elə, oradan sen istifadə elə, sen buradan gəl, sana buradan gəl. Hamı gəlir, lazımı tapışıqları izr eləyirlər. Və birdən aydın olur ki, qabaqda erməni istehkamı, möhkəm diyanıblar. Sən də komanda kimi baxırsan, bundan sonrasına əmr vermirsən. Göstəriş vermirsən. O qoşunun halı necə olar? Aydındır. Deməli, sizin çəkdiyiniz bu misalı, əgər bugünkü situasiya şamil eləmək istəsək, bunun üçün bir neçə şərtlər özünü doğrultmalıdır. Məsəl üçün, sizin o hərbi aləmdə çəkdiyiniz misalda komandirin yanında olanlar təlim keçmiş əskərlər idi. Amma bugünümüzün reallığı insanlar illərlə, on illərlədir ki, siyasi proseslərdən uzaq qalıblar. Düzdür mü? Bugün cüz'i şəkildə aktivləşmə var və görürük. Cüz'i demək olmaz, yəni müəyyən səviyyədə. 10-15%-lik bir aktivləşmə var. Amma onlar bu sferada bişməyiblər. Ümumiyyətlə bişməyiblər. Bu hələ torpaqdan təzə çıxmış bir cücərtidir. İkincisi, hərbi sferada çəkdiyiniz misalda əmir və itaət var idi. Düzdür mü? Amma bugünkü reallığımızda mən hələ ki onun şahidi olmuram. Siz hələ ki. Siz ət bağladı tam seçicilərlə. Onlar sizdən soruşdurlar ki, biz söz verirsən mi müdafiə edəcəksən? Dedim, bəli, mən müdafiə edəcəyəm. Bəli, mən eləyirəm. Gəldik, səs verdik. Ət bağlanıb artıq. İndi necə müdafiə edəcəksiniz? Mən istəyirəm ki, buradan Başkəndləri diqqətlə qulaq asın. Abid Qafarov sizə söz verib. Müdafiə eləməklə bağlı. Mən bayaq bir söz dedim. Qoşun gəlib durub, əgər komandir əmir vermirsə, o qoşun istəyirsən milyonu olsun sayı, istəyirsən minlər texnikası, tankı olsun, xeyri yoxdur. Eləcə də komandirin verdiyi əmrə o əskər tabi olmursa, onu eşitmirsə, heç bir nəticə olmayacaq döyüşdə. Hər iki variant məqlubiyyətdir. Mən burada bu sualı belə vermədim, Abid bəy. Mən istəyirəm ki, xalqımız bu məqamda öz vəzifəsini anlasın. Həm namizədlər, həm də seçicilər. Buyurun. Çox gözəl bir nöqtəyə toxundunuz. Ümumiyyətlə, əgər kimsə fikirləşirsə ki, bu seçki prosesində bütün vəzifə yalnız həcinin üstündədir, bu səhvdir. Bəli. Həci öz üzərinə düşən vəzifəni yerinə yetirdi. Pis, yaxşı, hər kəsin subyektiv nəzəri ola bilər. Amma gəlin baxaq görək ki, seçkidə ikinci tərəf olan seçici, ki biz bilirik seçilmə hüququ var, bir də seçmə hüququ var. Seçmə hüququndan istifadə edən seçicilər necə? Öz vəzifələrini yerinə yetirirlərmi? Bugün, məsəl üçün mənə zəng oldu, deməli 32. dairədən Fikrət Cəfərli səhv eləmirəmsə. Və belə bir təklif elədi ki, əlbəttə, deməli belə bir təklif elədi ki, təxminən heç bir partiyə mənsub olmayan, heç bir partiyanın təmsilçisi olmayan və heç bir partiyanın iştirakı olmayacaq bir toplantıda 40-50 arası bitərəf və müstəqil namizədlər istəyirlər yığışdırmaq. Ümumiyyətlə bu, bəli, ümumiyyətlə bu inisiativa ilə bu təşəbbüslə, təşəkkür edirəm. Bu bəzən sözlər çətinlik olur, xahiş edirəm dinləyicilərdən üzr istəyirəm. Bəli, bu təşəbbüslə artıq bir neçə dəfə mən öz növbəmdə çıxış elədim. Hətta burada olan tədbirimizə bir namizəd də gəldi, qatıldı. Və yaxud da mən özüm elə sizin qərargahda digər namizədlərlə birlikdə bir toplantıda iştirak elədik. Hər yerdə gezirdik, deyirdik, xəbərlər göndərirdik. Bəli, oldu bir dəfə, oturdu, yığışdıq bir yerə. Misal üçün, 28-ci dairədən Tahir Poladzadə ilə və onun digər rəqibləri olan namizədlərlə. Amma çox təəssüf ki, misal üçün, bu istiqamətdə ciddi addımlar atılmırdı. Və ələl xüsusda gözlər kimdə idi? Əlbəttə ki, bir tərəf müstəqil namizədlər çoxdur.
Amma hamısı da ictimai fəal, ictimai tanınmış, ictimai aktivlər deyil. Məsəl üçün biz müqayisə eləsək, məsəl üçün bu namizədlərin arasında var Bəxtiyar Hacıyev. Yəni mən inanıram ki, bu adı bu dağa canlı efirdə olanların 95% tanıyır. Əvvəllər eşidib və tanıyır. Amma bir də var məsəl üçün xahiş eləm heç kimin, yəni heç kim mənfi fikir yaranmasın zehnində. Bir də var babaya adını çəkdiyim Gülmirzə Cavadov. Təbii ki, bu. İnanıram ki, 50% əgər dinləyicilərin onu tanıyırsa, böyük 50% yoxdur, 2% tanıyan yoxdur. Kimdir tanıyan ki? İndi söz nədir? İndi söz nədir? Misal üçün, çox təəssüf ki, misal üçün, biz bu çağırışı eləyəndə, hələ mən, belə deyil də, heç bir mediada yox idim. Cəmi bir dəfə Amerikan Sesi kanalında o məşhur müsahibəm ki, var idi, etiraz sesimi ucaldıram. Yəni, ondan başqa bir işə yox idi. Amma öz mübarizəm davam edirdi. Gecələr saat 3-ə qədər dördür. Bax, dünən saat 4-də gedmişəm evə, qərərgahdan çıxmışam. Sırağa gün, ümumiyyətlə, səhər 6-da çıxmışam qərərgahdan. Yəni, bu işləri aparırıq, pozuntuların disklərini, üzlərini köçürdürük. Müxtəlif səfirliklərə bugün vermişik məktublar və s. qalaxır. İndi söz nədir? Bu aparıcı namizədlər ki var, daha çox tanınmışlar. Bəxtiyar Hacıyevdir, Rəbiyyə Məmmədovadır və s. qalaxır. İndi fikrimi toparlaya bilmirəm onlar istiqamətində. Və təsəvvür götürün ki, onlar müəyyən qədər cəm olandan sonra daha kimə zəng vuruq? Aha, Abid Qafarov adında bir adam var, o da məşhurdur, gəl onunla zəng vuruq. Yəni, hələ 40 nəfər toplanmayıb. Yəni, bu təşəbbüsü irəli sürən kəslər əvvəl fikirləşiblər ki, əvvəlcə məşhurları yığıq bir yerə. Sonra onların ətrafında bu cazibə qanunu, yəni ağır çəkilləri qoyuq, xırdı çəkillər özləri yavaş-yavaş gəlib. Bamba təklifi verən kimi, dərhal mənim reaksiyam oldu ki, mən kəlli hə deyirəm, məkanını və vaxtını deyirəm. Məkanını və vaxtını deyirəm. Çünki artıq gecikirik və çox gecikmişik. O məsəl üçün, üzr istəyirəm, bu həm sizə sual ünvanlayıram, həm də dinləyicilərə və burada olan qardaşlardan da xahiş edirəm, cavab gəlsə xəbər eləyərsiniz ki, buradan sual səsləndirəm. Bugünə qədər eşitmişsinizmi ki, hansısa namizəd öz şikayətində artıq apellyasiya instansiyasını keçib və Ali Məhkəməyə müraciət edib? Eşitmişsiniz, Qurban Bey? Yox, yəni bu barədə mənə məlumat... Bu seçkilərdə? Bəli, mən özüm misal üçün izləyirəm. Artıq misal üçün görmüşük ki, Bəxtiyar Hacıyevin apellyasiya məhkəməsində ki, şikayətinə baxmağın mümkünlüyünü hələ müzakirə eləyəndə dedilər ki, mümkün deyil. Çox, misal üçün, Bəxtiyar Hacıyev özü çox üzüldü və s. qalaxın. Dediyim söz nədir? İnsanlar çox gecikdilər. Abid bəy, niyə yox? İzah eləyəcəm. İzah eləyəcəm. Çünki, bilirsiniz, bu ortada MSK bir oyun oynadı və çoxsu bu oyuna düşdü. Oyunda nə idi? Çıxdı Məzahir Pənahov, dedi ki, ay cəman, sizdən xahiş edirəm, əlinizdə nə materiallar varsa qoyun onları Facebook-a, YouTube-a, sosial şəbəkələrə ki, biz ondan yararlanaq. Mən bu çağırışı eşidəndən sonra həm mən, həm mənim vəkillərim, hüquqşünas və s. qalaxı hər yana car çəkməyə başladı ki, eləməyin, sosial şəbəkədəki dəlilin çəkisi yoxdur, hüquqi çəkisi yoxdur, siz müraciət eləməlisiniz, siz ərzə verin. Hamı otururdu ki, gecə saat 3-ə icən, 4-ə icən video yükləyirlər, şəkil yükləyirlər, qoydular Facebook-a, hindi də var YouTube-a qoyur, Instagram-a qoyur. Yəni, bunlar, bax, bu çox həssas məsələdir. 3 gün bu vaxt qoyurlar, 3 gün. 3 gün ərzində gəlsən oturub. Bəli, çoxları vaxtında. Bax, mən neçə, misal üçün, namizəd bu son bir həftə ərzində şəxsən mənə neçə namizəd zəng vurub ki, misal üçün, Xaçmazdan var idi, adları da yadımda deyil, Xaçmazdan var idi. Sonra düzdür, regionlardan idi. Tovuz tərəfdən adları yadıma düşmür, zəng vururlar və onların da sözü uydu ki, biz ayın 15-i getdik ərzə ilə və s. qalaxı, dedilər ki, işte qəbul eləmirlər, biz neyiniyik? Axı, niyə 3 gün ərzində eləmədən? Oturub deyə Facebook-a deyə video yükləyirdik. O adamların abid və incimə məndən, onlar da məndən inciməsinlər. Onların mən qabağını 5 tərə qoyun da oturmərəm.
Onların parlamentdə bura alması bu xalqa xəyanət olar. O baxımdan məzahirə alqışlayıram. Eləməli uzaq olsun. Elə adamlar, adam öz hüququnu baxıran zəmbətənlə qorumağı bazarmır. Adam qanuna anlayışı yoxdur, istəyir deputat ola. Onlar heç, ola çıxdıq. Ola düz edib, çıxdaş ediblər. Halal olsun, vallahi billahi. Amma axı şəhət edənlər var. Abid bəy, şəhət edənlər var. Var. Vaxtında, gözəl. Hamısı hüquqşünası olur, vaxtında şəhət edirlər. Onlar niyə seçmirlər bu mərhələni, bilirsinizmi? Məsəl üçün, apardılar şikayət eləyəndə ilk aralarında elə namizədlər oldu ki, getdilər MSK-ya, MSK dedi ki, yox, siz qeyb dairəyə şikayət eləməlisiniz. Siz bura niyə gəlmişsiniz? Və həmin namizədlər də MSK-dan qayıdıb gəlirlər DSK-ya. DSK da deyirdi ki, biz şikayət zad baxmırıq, qəbul edin, get hara istəyirsə şikayət elə. Və onlar əllərində sənəd qalırdılar ki, biz neyiniyək? Və oturaq onda biz, misal üçün, məhkəməyə hazırlayıq sənədlərimizi və s. Yaxşı ki, elə apellyasiya məhkəməsində. Apellyasiya məhkəməsi deyir ona ki, MSK-nın qərarı yoxdur, axay. A, təzədən qayıdır MSK-ya, uşaq gecdi, artıq gecdi. Niyə bu oyunlar oynanır? Bilirsiniz, yoxsa yox, Abid bəy? Əlbəttə bilirik. Səsküyü azaltmaq üçün. Nəyi? Səsküyü azaltmaq üçün. Səsküyü, narazılığı azaltmaq üçün. Çünki, belə deyək də, bu heç olmasa bu mübarizə aparan, məsəl üçün, 100 namizəd var idisə, onların inanın mənə ki, 60-ı şikayət eləyə bilmədi. 60-ı şikayət eləyə bilmədi. Və bu, buyurun. Bir şey soracağım sizdən. Siz bilirsinizmi, Konstitusiya Məhkəməsinə MSK-da vaxt müraciət təqdim edəcək? 29-u. Bugün ayın neçəsidir? Bugün ayın 25-i. Siz fikirlər üçün görün, nəyə görə bu oyunlar gedir? Uzatmaq üçün də vaxtıdır. Əzəm vətənlər, diqqətlə qulaq asın. Təbii ki, Abid bəy hüquqşünası olmadığına görə söhbətin nədən getdiyini hələli bilməyə bilər. Amma istəyirəm xalq bilsin. Biz elə həyatsız və alçaq bir rejimlə üzvəyəcək ki, deməli, şəhətin mexanizmi belədir. Seçki məcəlləsinə görə məntəqədə olan qanun pozuntusu ilə bağlı dairə komissiyasına, dairə komissiyasının qərarından narazı qalan tərəf şikayət verməli 3 gün müddətində MSK-ya, MSK-nın qərarından Ali Məhkəməyə, Ali Məhkəmənin qərarından Konstitusiya Məhkəməsinə. Bir fikir verin. Bu, Abid bəyin dediyi savadsızlar çıxavalar heç. Mən dünən gecə haradasa bir 4-5 saat bəzi namizətlərlə, Abid bəy, bu şeylə müzakirə edəmişəm. Hamısı mənə zəng edib soruşurlar bu şey ki, bizim başımıza bu oyunu açırlar. Niyə, səbəb nədir? Mən deyəndən sonra ayrılırlar ki, ey dadi bir dad. Bunu qanuna uyğun qaydada eləmək lazım idi ki, siz dediyiniz bu təliyə düşməyək. Amma tələ nədən ibarətdir? Tələ odur ki, bir var Konstitusiya Məhkəməsində bu sənətlər olanda MSK müraciəti. Orada həm də sizlərin şikayəti ola. Ki, yüzdənə, minlənə şikayət var hər bir dairədə. Konstitusiya Məhkəməsi məcburdur ki, həm MSK-nın müraciətinə, həm də sizlərin qanunu şikayətlərinə baxıb qiymət versin. Düzdür. Və orada bir neçə dairənin ləğvi də mümkündür. Bütövlükdə seçki ləğv edilməlidir, əgər bütün dairələrdən, bütün namizədlər vaxtında şikayətlərini verib, Konstitusiya Məhkəməsinə təqdim edib, arxalarında, yenə deyirəm, istənilən halda bu lazım vacibdir, xalqı təşkil edə bilsəydilər. Hətta yenə gec deyil, bunu mütləq edəcəyik, özünüzə güvənin və inanın. Bütün oyunbazı bunun üstündədir. Aydın oldu mu? Düzdür. Bəli, və ona görə... İndi icazə ver bir dəqiqə, Abid bəy, mən bu hüquq məsələni izləyəliyim. Bu təhliyyə düşməməyin dostu yolu nədir? Gedib ərzəni verəndə kifayət vaxt var da, ayın 9-u diqqətən baxın, görün nə baş verir. Ayın 9-u qanun pozulub. Məntəqədə qanun pozulub. Deməli, məntəqənin hərəkətindən şikayət edirsən dairə komissiyasına. Gəlin bir qanunlu müddətlər hesablayaq. İndi mən sizin gözünüzün qabandımı hesablayacağım. Görün, bu müddət 29-una qədər çatır, çatmır. Ərzə veririk dairə komissiyasına 3 gün müddətində. Deməli, dairə komissiyası o şikayətə dərhal baxıb, bir sutka ərzində səhv eləməmişsə cavab verməlidir. Bunu sən aparıb əlinə verəndə şikayəti. Abid bəy dediyi kimi, müxtəlif bəhanələrini özü qoyub həyatlığa götürmür.
Geç sabah gel, ne bileyim, peçat yoxdur, sədir yoxdur, filan şey yoxdur, bəhanə elə bilərlər. Ne eləməlisən? Poçtla salmalısan. Çünki qanun yazır ki, poçta verilir gün, saat, qanunu o müddətində verilmə sayılır. Gözlüyürsən. Eyni zamanda apar bunu əllə nə verirsən ki, baba da poçtun qəbzi, vermişsən poçtla nə gəlir. Deyək ki, 3 gün bu müddətdə sən bunun şikayəti verdin vaxtında, birinci gün. 3 gün müddətində sən cavab verdilər. 5 gün belə də keçdi bura birinci dairə komissiyasına. Oldu an 14-ü. Doğru mu? An 14-ündə dairə komissiyasından aldığın qərara, qərardan şikayət verdin 3 gün müddətində MSK-yə. Əgər sən 14-ündə cavab almışsansa, 3 gün müddətində şikayət vermək hüququn varsa, bu deməkdir ki, sən 14-ü, 15-ü, 16-ü, 17-sində şikayət verə bilərsən MSK-yə. Diqqətən baxın, əzəm vətənlər. Hüququn var. Mən axırıncı gün şikayət verirəm. 17-də sən şikayət verdin MSK-yə. MSK da vaxtı 3 günə, ayın 20-sinə qədər cavab verdi sənə. Ayın 21-i, 22-si, 23-ü, 24-ü, 25-i, 27-si, 28-sinə qədər sənin ixtiyarın var ki, Ali Məhkəməyə, onun kanser məhkəməsində bunu çatdırasın. Ne eləməmişik? Məsələ bundadır. Buyurun, abilə söz sizdə. Siz necə eləmişsiniz görsədin? Qəbzləri görürsünüz. Aha, bir xahiş edirəm şərh eləyin ki, o qəbzlər nədir? Aha. Bu qəbzlər dərhal, yəni ki, biz şikayət elədik. Deməli, MSK-ya... Yox, MSK-ya verilməzsiniz. Verməsi dairə komissiyası. Əgər MSK-ya nədə şikayət vermişsiniz? Biz getdik dairəyə, dairə qəbul eləmədi. Ona görə biz şikayət edirik MSK-ya ki, dairə hərəkətsizliyi göstərir. Bax, görürsünüz, siz dairəyə poçtla da göndərə bilərdiniz bunu. Poçtla. Qanunda yazır ki, veribsən poçtla. Vaxtında verilmiş sayılır. Ondan sonra artıq sənin müddəti buraxmış sayıla bilməzsən. MSK sabah sənə deyə bilməz, Ali Məhkəmə deyə bilməz, Konstitusiya Məhkəmə deyə bilməz ki, sən müddəti buraxmışsan. Qanunlar gərək bilək. Düz. İndi dairə hərəkətsizlik göstərdiyinə görə MSK-ya verdik. MSK qaytardı dairəyə. Biz bir dənə də şikayət verdik MSK-ya ki, bu dairədən şikayət elədiyimiz halda siz niyə yenidən onu dairəyə göndərirsiniz? Şikayətə əhəmiyyət verilmədi. Dairə rədd elədi bizim şikayəti, təmin etmədi. Hansı əsasla? Dedi ki, hansı əsasla? Deməli, bizim hüquqi iddiamıza ki, biz cinayətin baş verdiyini iddia edirdik və bunu sübut edən bizim əlimizdə həm dəlillər, həm şahidlərimiz var idi. Buna baxmayaraq, onlar ümumi cümlələr yazdılar ki... Ha, o gün dedim, bax istəyir ki, dairə komissiyası cinayət haqqında ərziyə baxan orqan deyil. Bəli. Deməli, onlar belə cavab verirlər ki, deməli, sizin təqdim elədiyiniz aktların başqa məkan və zamanda yazıldığı şübhə doğurmur. Və biz söhbət elədik... Deməli, komissiya üzvləri ilə, məntiq üzvləri ilə və müşahidəçilərlə və onlar dedilər ki, heç bir qanun pozuntusu baş verməyib. Ona görə də siz yalan danışırsınız, həm həcisən yalan danışsan, həm sənə müşahidəçilərin və beləncinə tifdə bir söhbət edib qərar verdilər. Mən də təbəssümlə qarşıladım, dedim, təşəkkür edirəm, çox sağ olun və sonra dərhal, artıq bizdə hazır idi paket ki, MSK-ya şikayət eləmək üçün. Qərarı aldı ki, surətini çıxartdı. Tikdi qura dərhal MSK-ya. MSK-ya da necə verdik? Birini poçla, birini qutuya, birini də əlbəl. Yəni, ümumiyyətlə, biz hara müraciət elədiksə, 3 istiqamətdən hərəkət edirdik. Həm poçla göndərirdik, həm qutuya atırdık, həm də apardı, əllə verirdik. Qaçmağa yerləri olmasın. Deməli, MSK-dan da 3 gündən sonra biz aldıq qərarı ki, ayın 23-ü yəni bizə verildi. Dünən də artıq MSK-nın qərarından apellyasiya məhkəməsinə müraciət eləmişik və bugün mənə zəng gəldi, sabah saat 3-də apellyasiya məhkəməsində iştirak edəcək. Amma buna baxmayaraq, biz artıq bu işi hələ MSK, misal üçün, baxmamış biz apellyasiya məhkəməsinə başqa bir xüsusda şikayət eləmişdik, protokolların üstündə olan. Deməli, məntəqədən yekun protokol almışıq. Məsəl üçün, 12 saylı məntəqə üçün. Orada göstərilib, 151 nəfər iştirak edib. Amma MSK-nın saytında rəsmi yekun protokol
da bu 658 nəfər. Hamısı elədir da. Kim göstərib? Bəli. Yox, bizdə hamısı olmadı. Bizdə düzdür. Hamısı protokollar əlimizdə yox idi. 22 dənə protokoldan ikisi bu cürlə çıxdı. İndi söz nədir? Bunu biz şikayət elədik apellyasiya məhkəməsinə. Və elə oldu ki, bizi məhkəməyə dəvət eləyəndə artıq MSK-nın qərarı var idi. Orada vəsadət qaldırdıq. Həmin qərarı da tikdik ora. Ki, işi qeyri-mümkün hesab eləməsini. Təsəvvüzü götürürsünüz. Hakim, apellyasiya məhkəməsinin hakimi deyir ki, bu protokolda bir dənə imza var. Niyə? Deyirəm, məndən niyə soruşursunuz, cənab hakim? Bu protokolun məsuliyyəti məndə deyil axı. Çağırın, zəhmət olmasa məzahirdən soruşun, yoldaş Qəmbərovdan soruşun və yaxud məntiqə sədrindən soruşun. Siz mənim kimi ya cavabdeh tərəfi dəvət eləmişdiniz, deyib bəli, niyə gəlməyiblər? İndi mən sizdən soruşuram, niyə gəlməyiblər? Yəni, çox zəif şəkildə təşkil olunmuş bir məhkəmə idi. Ümumiyyətlə, mən deyərdim ki, seçki komissiyası... Yox, əlbəttə gözləmirdim. Bu, biz necədir? Biz bunları olsa da vaxtdaşırı sosial mediyadan, biz bunu görürdük. Yəni, gözlə görüb biz yəqinə çatmışdık. Amma bir də var ki, bu proseslərin içində ola-ola bunlar yox. Və bir də belə bir xüsus da istəyirəm. Təsəvvüzə götürün ki, məsəl üçün, Maşdağa cəmatı, Nərdaran cəmatı, Şovalan, Türkan, Zirəbinə, bu kənddə yaşayan insanlar bir var, YouTube-dan tanımadığıları Bəxtiyar Hacıyevdən eşidirlər bu sözü. Ki, onu tanımırlar. Və əmin edirəm, çünki bu adını çəkdiyim kəndlərdən heç tapa bilməzsiniz 5% insan ki, məsəl üçün deyirəm, Bəxtiyar Hacıyevə etibar edirsinlər, etimad göstərsinlər. Düzdürmü? Amma bir də var bu kəndlərin sakinləri, bugün bu sözləri Həcə Abidin ağzından eşidirlər. Əlbəttə, bu halda yenə də iddia eləyə bilmərik ki, 100% hamı inanacaq, etibar edəcək. Xeyr, amma əmin edirəm ki, bu 5%-dən qat-qat yuxarı olacaq. Təbii. Düzdürmü? Təbii. Yəni, ona görə, məsəl üçün, bugün hətta Ali Məhkəməyə də, çünki Apellyasiya Məhkəməsinin biri qeyri-qanuni qərar çıxartdı, dedi ki, mümkün hesab eləmirəm, dərhal Ali Məhkəməyə vermişdik. Bugün Ali Məhkəmədə getdim, oturdum. Birinci kəndə heç vaxt olmamışdım orada. Həm vəkillərimizin, misal üçün, məsləhətinə görə ki, heç vaxt olmamış orada. Bir ged, tanış ol. Olsun da biz bilirik qərar nə olacaq. Bir ged, həm bir içərdən də görüm ki, bu Ali Məhkəmə nə olan şeydir. Və çox maraqlı bir şey nə idi? Misal üçün, orada deyilir ki, vəkil iştirak eləmədiyinə görə, əlbəttə biz bu nəticəni bildiyimizə görə bu eləxər çəkib vəkil tutmaq yəni lazımsız bir şeydir. Deyir ki, biz sizi dinləyə bilmərik. Deyirəm, boş düşmədim. Siz Azərbaycanlı, mən Azərbaycanlı. İndi iki Azərbaycanlı bir-birinə söhbət eləmək üçün vasitəçi vəkil olmalıdır. Heç olmaz iki kəlmə, bir dənə qulaq asılar. Mən gəlmişəm bu boyda yola. Yaxşı, yedə deməmiz. İki kişi arasında vasitəçi eləyə demək. Kişi gəl söhbət eləyək. Yox, indi o sözü demək üçün gəlir yox, əlimizdə dəlil olsun ki, hər iki tərəf kişidir. Eşq olsun, adam olsun. İndi söz nədir? Misal üçün, Ali Məhkəmədə də misal üçün, baxıldı işə. Heç nə oxudular, biz sizi dinləyə bilmərik, ya Allah, hakim durdu, birbaşa hazırlamış qərarı oxudular. Yəni ki, onlar artıq bilirdilər ki, nə qərar verəcəklər, qərar da nə oldu, şikayətimiz təmin olunmasın. Əla, qərarı verən gedək növbəti instansiyaya. Yəni, Ali Məhkəmədən də keçdik, sabah bizə qərar təqdim olunacaq. Qərar alandan sonra Konstitusiya Məhkəməsinə, amma onu da deyim ki, misal üçün, indi növbəti instansiyalarda indi hansı istiqamətdə proqres edəcək hər hansı bir, misal üçün, nailiyyət olarsa, hansı ki, hələ belə bir hal gözlənilmir, olsa əlbəttə ki, ictimaiyyətə məlumat verəcək. Və bunu ilə paralel ayın 22-si sual var, sonra cavab verəm. Deməli, bu ayın 22-si ki, bizdə toplantı oldu və biz bəyanat orada qəbul elədik. Əgər baxmışsınızsa yazısına. Həmin bəyanatı da biz həm tədbirin video yazısıyla, həm də onları ingilisində tərcümə elədik. Müvafiq təşkilatlara və orqanlara çatdırdı ki, göstərək ki, misal üçün, Xəzər rayonu, 14 saylı Xəzər
seçki dairəsinin seçiciləri ki, orada iştirak edənlər seçkilərin nəticəsini tanımır və seçkilərin total surətdə saxtalaşdırıldığını elan edirlər, bəyan edirlər. Bundan əlavə də MSK-da islahatlar və yerlərdə olan seçki komissiyalarından təhsil işçilərinin uzaqlaşdırılmasını tələb edirik. Çünki bu çox önəmli və vacib faktordur. Nəzər alsa ki, bu müəllimlər... Təhsil işçilərini kimdən əvəz edəcəklər ki? Hər kimdən istəyirlər əvəz eləsinlər, amma təhsil işçilərinin, çünki açıq danışır Qurban Bey, yəni bugün bunun bir mənəvi tərəfdir, amma hüquqi tərəf başa düşdü. Yəni hamısı cinayətkardır və 222 nəfəri biz artıq yəni ki, müraciət eləmişik baş prokurorluğa ki, barələrində cinayət araşdırması başlasın. Amma bundan başqa bu mənəvi tərəf də var da. İnsanlar görürlər ki, övladlarına etibar elədiyi müəllimlər və müəllimələr bu cürlə saxtakarlığın içində yer alıb. İndiyənə qədər insanlar qəflətdə idi. Buna heç nəzər eləmirdilər. Amma bir dəfə yetər. Çünki ürəkləri istəyən namizəd yox idi ortada. Yəni seçki prosesinə könül vermirdilər, qoşulmurlar. İcazə verin, bu məsələdə mən sizlə razılaşmayayım və istəyirəm ki, bu məsələdə bir həzi kimi bir münasibət bildirəsiniz. Məsələ nədədir? Mən sırağa gün, bazar günü səhv eləmirəmsə, 2018-ci ilin dekabr ayının 17-sində İlqar Altayla apardığım söhbətin bir fragmentini təkrar efirə verdim. Bilmədim, baxdınız yoxsa baxmadınız. O vaxtı 2018-ci ilin aprel ayının 11-də keçirilən prezident seçkilərində, sonradan bilirsiniz də, bələdiyyədə seçkilər keçirildi, orada da total saxtakarlıq oldu. Ümumiyyətlə, seçkilərdə iştirak edən müəllimələr haqqında mənim işlətdiyim kobud ifadələrə etiraz elədi İlqar Altay və mən də o barədə sözümü təkrar dedim. Mənim qardaşım, betonun, bir divarın beton olmasını sübut eləmək üçün vacib deyil ki, mən də aparım başımı vırmıram. Mən görürəm ki, Abid Qafarov getdi başımı vurdu divara, başım qarpız kimi dağıldı. Allah mənə göz verib, baş verib, ağıl verib, bir dərk edəyəm. Baxıram, görürəm, anaz edirəm ki, o nəsə bərk edir, insanın başından bərk edir, vırdı adamın başını dağıdır. Düzdür mü? Ona görə də mən gedib başımı vurmuram. İndi sizin məntiqinizdə indi belə çıxır ki, hər bir Azərbaycanlının, xüsusilə Bakı kəndlərini, güy Azərbaycanda seçkinin total saxtalaşdırılmasını başa düşməsi bilməsi üçün, mütləq Abid Qafarovu öz içindən göndərməli idi ki, get gör hələ, bəlkə sən keçdin, bəlkə Qurban Bey yalan danışır, elə Azərbaycan seçki var, yalan danışır bunlar. Ey millət, ey mənim qardaş bavacılarım, mən Abid Qafarovun buradan bu dediklərini gözəl başa düşürəm. Mən bu insanların səmimi duyğularını gözəl başa düşürəm. Onlar inandırlar, onlar İlham Əliyevin vədinə inandırlar. Mən özüm də şəxsə 2005-ci ildə boynumu alıram. And olsun Allah'a, İlham Əliyev elə çıxış eləmişdi 2005-ci il seçkilərində. Mən fikirləşdim ki, bu dədəsi mən alladıb 95-ci ildə. Mən ondan sonra getmədim seçkilərə. Getdim həbsxanaya. 98-dən getdim otaq həbsxanada. 2003-də çıxdım həbsxanadan. 2005-də bu yenə də elə bir vəd verdi ki, dedim mən, bəlkə elə bu... O bir anekdotu deymişəmə bir dəfə, bəlkə bu dəfə qaldırdı bu daşı bu kəroda. Getdim seçkiyə. Gördüm ki, yox, bunun verdiyi söz kişi sözü deyil. Ondan sonra nə 2010, 2015, heç birində iştirak eləmədim, eləmərəm. Çünki bir dəfə getdim, gördüm də bu bataqlıqdır. Axı, məsələ burasındadır ki, 2005-ci ildə İlham Əliyevin vaxtında verdiyi vədlərə görə keçirilən 2005 seçkisi, 2010, 2015, diqqətən əslə vətənlə fikir verin, 2008-in seçkisi, 2013-ün prezident seçkisi, 2018-in prezident seçkisi, bu qədər seçki saxtakarlığı kifayət eləmədi ki, Bakı kəndlərində bilsinlər ki, Bakılılara ki, bu ölkədə seçki veçki yoxdur. Biz göndəririk gül kimi övladımızı, Abid Qafarovu bu cinayətkar oyunun içərisinə, mütləq onun səsini uğurlayacaqlar və biz onda təhqir olunacaq, alçaldılacaq. Onda nə eləyəcəyik? Və mən buradan müraciət edirəm. İndi Abid bəy hələ ki danışır bu barədə, öz mövqeyini deyər, sözünü deyər. Ey Bakılılar, Şüvəlanlılar, Mərdəkanlılar, Qalalılar, Məştəğalılar, Nardaranlılar, Hökuməlilər, bilmirəm.
Siz nefsileşirsiniz. Sizin var deputatınız. Azerbaycan parlamentinde sizin sözünüzü deyen var mı? Dertinizi deyen var mı? Siz özünüzü alçaldırmış hesabiler misiniz ki siz boyda kişiler gidip adam seçkiye gidirse arvadı şu anın ses verirsiniz. Öz en ləyaqətli bir övladınızı koymuşsa ortalığa. Mən indi üzr istəyirəm Abid Bey'de şahsen kişinin üzerinden tərifləmək yaxşıdır. Mənim övladım yerindədir onu. Tərifləməyim nə onun ehtiyacı nə mənim ehtiyacım var. Amma bu rejimin son 27 ildə təkrar edirəm. Bu rejimin son 27 ildə hansı regiondan, hansı tayfadan olmasına nasıl olmayaraq ortalığa deputat kimi çıxardığı, təyin etdiyi adamların arasında bir nəfər də olsun Abid Qafurovun səviyyəsinin yarısına yaxınlaşan yoxdur. Əxlaqı ilə də, dünya görüşünə, savadın da, tərbiyyəsinin də, hər şeylə də. Bakılılar bu dəfə elə bir addım atıblar ki, artıq rejimin, mən fikirləşirdim ki, qaçmağa yeri olmayacaq. Heç bir bəhanə tapa bilməzdi ki, yo, sənin namizədin bu dəfə mən bunu təyin eləmirəm. Hətta təyinim deyirəm, amma mən seçmə demirəm. Təyin eləmirəm, çünki bundan da qabiliyyətli mənim namizədlərim var. Kimdir? Başa düşmədim. Kimdir Abid Qafarovdu, amma bugün bu parlamentdə o Kəmaladın dədəsi, nədə o kişinin adı? 80 yaşında. Başa düşmədim. Və yaxud da kimlərdir orada? Ya Çingiz Qəniyev olsun, ya Fəzal Ağamalı. Fəzal Ağamalı. Nə bilim, çox deyə orada, adları da mən bilmirəm. O deputatları oradan tapırlar, çıxarlar, mənim başım çıxmır. Amma Abid Qafarovun 50% qədər olan adam var mı orada? Mən tək Abid Qafarov demirəm, ha? Bu dəfə bu seçkilərdə mən elə cavanları gördüm. Açığı deyim, fəxr edim, qurur duydum ki, ilahi, millətimin nə güzəl övladları var. Mən bunları neçə vaxt deyək, azərbaycanımı axtaram, almışam, əvvəl projektor. Buraları işıqlandıram, çıxardam ki, xalq görsün ki, bu başsız deyil. Bu millət sahibsiz deyil. Bunun kişiləri var, bunun savadlı insanları var. Şurada özlə çıxdılar ortalığa. İndi Bakı kəndləri. Xahiş edirəm, zəng eləyin, münasibətlərinizi bildirin. Abid bəyin çıxışından sonra. Siz nə fikirləşirsiniz? Siz bu alçaldırma ilə, bu ələ salınma ilə, bu dolanma ilə barışacaqsınızmı? Mən bütün Bakı kəndlərinə burada müraciət eləyirəm. Özdə bunu açıq deyirəm ki, məndən incisiniz, inciyin, incimisiniz, öz işinizdir. Mən sizin bir qardaşınız, bir övladınız, nə bilim axı. Mən belə səbəb edirəm ki, bu rejim Bakı kəndlərinin üzünə tüpürdü, ləyaqətini tapdaladı. Onun namizədlərini qəbul etməməklə açıq şəkildə Bakı kəndlərini təhqirlədilər. Mən bilmək istəyirəm, nətər olur ki, qafandan olan o, nədir o, Sultan gərib ola bilər 10 il deputat. Özü xalq onu tanımır. Deputat olduğu müddətində bir dənə barmaq-barmağa vurub, nə qanun təşəbbüsündə bulunub, nə bir dənə bir faydalı iş görüb, bu cəmatimi dərdinə yarayıbdır. Nəyə görə onu təkrar təyin edirlər? Amma sənin öz bağrından çıxardıb, sənin dərdinlə alışıb yanan Abid Qafarovu buraxmırlar. Və sən də dur baxırsan belə. Mən bunu kişiliyə söhb eləmirəm. Məni düzgün bara düşün. Mənim baba bu Bakı-kəndlərin xeyr dostlarım, qohumlarım var. Fərq eləmək kim olur olsun. Mən bilmək istəyirəm, Bakı-kəndləri, sizin Azərbaycan parlamentində səsiniz varmı? Sizi təmsil edən kişi varmı orada? Yoxdursa, sizi kişi saymayan, sizi alçaldan, sizi ələ salan, doluyan, bu rejimə sizin münasibətiniz nədir, nə düşünürsünüz? Bir övrət vermişsiniz qabağa, əgər Abid Qafarovu meydanda tək qoyacaq idisa, küfə əhli kimi, niyə Həzrət Hüseyni çağırdınız ev Kərbalaya, niyə? Niyə dəvət eləmişdiniz? Yox, əgər onu tək qoymaq fikriniz yoxdursa, mən xahiş edirəm. Hər bir Bakılı mövqeyini bildirməlidir. Abid Qafarova səs verən hər bir Bakılı durub kişi söz deməlidir ki, mən səs vermişəm və mən buyam. Mən gəlirəm, hara deyilsin, Abid bəy, mənə çağırış elə. Məsələ budur. Hər bir namizəd, əslən vətənlər. Bax, buradan Cəllabatlara səslənirəm. Buradan Astaralara səslənirəm. Buradan Xaşmaz, Qabaq, Qusar, Barakən, Sabirabada səslənirəm. Ay, Sabirabadlılar. Sizi təhqir ediblər, sizin üzrünüzə tüpürüblər, bura düşünsünüz siz. Bu rejim tüpürüb bu millətin üzünə. Qardaşım, bu xalq cavab verməlidir. Hər kəs durub öz haqqını uyğun qorumalıdır. Bu seçkinin nəticəsində dözmək bir millətin namussuzluğudur. Bunun başqa adı yoxdur. Buyurun, Abid bəy. Mən sözümü dedim. Siz nə fikirləşirsiniz? Deməli,
Böyle. Ben sana gözə başa düşürüm. Bu Şah İsmail bu çox bir kere bu hələ Facebook hesabını bağlamamışdım. Yəni mən 2015-ci ilin iyun-iyul aylarında ümumiyyətlə bütün sosial şəbəkələri tərk elədim. Belə hesab elədim ki, bu vaxt itkisidir və getdim özümü yetişdirməyə. Ne üçün yetişdirirdim bilmirdim, amma oxuyurdum, mütaliə edirdim və s. Evdə kitabxana buyurdum, müxtəlif dillər öyrənməyə. Və o tərk eləməmişdən qabaq bir dərin bir yazı yazmışdım. Yazı nə haqda idi? Deməli, Şah İsmail Xətaini, Şah İsmail Xətai eləyən nə idi? Yəni, özü öz başına durdu, öz qolunun gücünə Şah İsmail Xətai oldu. Yoxsa onun yanında onun işinə könül vermiş Azərbaycanlılar var idi, imanlı şəxslər var idi. Onların hesabına Şah İsmail Xətai oldu. Və əgər biz bugün təkid edirik və yaxud israr ediriksə ki, biz Xətai nəslindənik, bilmirəm, Babək nəslindənik, ya mifoloji bu Koroğlu nəslindənik və s. və laxır, onda belə bir sual yaranır ki, bəs o Xətainin yanında olan əgər kişilərin nəslindəniksə, bəs niyə bugün bizim Xətaimiz yoxdur? Bəs niyə bugün bizim Babəkimiz yoxdur? Və s. və laxır. Və həmin yazını analogiya, yəni üzr istəyirəm, bu analiz eləyə sonda belə bir nəticəyə gəldim ki, bəli, bizim əcdadlarımız, yəni ki, bugünkü dövrdə Azərbaycanda yaşayan bir çox insanların əcdadı gedir çıxır Şah İsmail Xətainin yanında olan insanlara. Amma onlar o sərkərdələrə gəyib çıxmır, oradakı mehdərlərə gəyib çıxır. Bu, bilirəm, ürək ağrıcı o vaxt çoxlu tənqidlər gəldi, kritikalar gəldi ki, bəs niyə belə yazırsan və s. və laxın. Pozduğum bən yaxşı, kritikaya hazır dövürsünüzsə. Yəni, bu konstruktiv kritika var da. Bir var, yəni kritikavat edirik ki, kimisə gözdən sağlayı kritikavat ediriksə ki, məsəl üçün, antireklam edirik və s. Bir də var, kritika edirik ki, tənqid edirik ki, inkişaf. Əslində, tənqid özü, sağlam tənqid özündə inkişafı, yəni inkişaf üçün zəmin yaradır. Tənqidsiz inkişaf olmaz. Bugün əgər bir cəmiyyət özü özünü tənqid eləməyə hazır deyilsə, bugün əgər bir kəs özü özünü tənqid eləməyə və yaxud da etimad göstərdiyi bir şəxsdən tənqid eşitməyə, irad eşitməyə hazır deyilsə, burada inkişafdan söhbət gedə bilməz. Əgər belə deyilsə, güzgü sənə əyri göstərirsə, güzgünü sındırma, özünü düzətkinə. Güzgü düzdür, əyri olan mən özümə. Çox təəssüf, məsəl üçün, Şah İsmail Xətaini Şah İsmail Xətai eləyən onun yanındakı insanlar idi. Hətta bu, neçə yaşı var idi taxta çıxanda? 13 yaşında, 15 yaşında. Bəli, bəli, hətta buluq dövrünə təzə qədəm qoymuşdu, ay qoymuşdu, ay qoymamışdı o dövrdə. Düzdür mü? Yəni, kim oturub gözləyə bilər, kim iddia elə bilər ki, Şah İsmail Xətai 13 yaşında ya 14 yaşında özü öz qolunun gücünə gəldi, şah oldu. Xeyr, elə şey olmur. Olmur. Ona görə bu, ən azından, biz bu mübarizəmizi bugün... Abi, ben size bir soru verim size. Buyurun. Şükür yoxdur ki, səmimi olaraq cavab alacaqam. Əsən vətənlə, diqqətlə qulaq alsın, Abid bəy çox ciddi bir problemə toxundu. Şah İsmail eləyən tək öz qol gücü, öz ağlı savad olmuyor. Orada da bu belədir. Amma, bunun bir əmması var. Mən istəyirəm bunu, indi Abid bəylə söhbətdə, sual cavabda, siz də biləsiniz. Abid bəy, bu seçkilərə qədər canlı efirlərə baxırdınız? Bu YouTube kanallarına baxırdınız? Xeyr. Ümumiyyətlə, sosial medialardan seçkilərə qədər, deməli, baxdığım YouTube-dan istifadə edirdim, amma yəni ki, siyasi tematikada izləmə yox idi. Bəli, hərdən olurdu, rastıma çıxırdı bu cəmiyyətdə hər hansı bir... Niyə ətrafınızda, ölkənizdə baş verən ictimai siyasi hadisələri izləmirdiniz? Çünki heç vaxt mənim planımda yox idi ki, mən seçkidə iştirak edəcəm. Bu bir.
Ölkədə ümumiyyətlə analiz izləmək üçün deputat seçkisində iştirak etmək vacib deyil. Hər bir vətəndaşın borcudur, vəzifəsidir ki, oturduğu gəminin vəziyyəti ilə maraqlansın ki, onun dibində deşirlər yoxsa yox. İkincisi, əslə vətənlər, bu sualım həm Abid bəyədir, həm də xüsusilə sizlərədir. Bu dəqiqə bizi izləyən 4000-ə qədər canlı izləyən tamaşaçılardır. Çox xahiş edirəm, hamı səmimi cavab versin. Abid bəy mənim bu sualıma cavab verə bilməyəcək, çünki Abid bəy dedi ki, izləməyibdi. Amma sizlərin çoxunuz izləyibsiniz. Bugün və bu dəqiqə, dəqiq bir dəqiqə baxın, 3600-3600-dən çox canlı izlədi tək YouTube kanalındadır. Üst-üstə bizi bu dəqiqə haradasa 50-60 minə qədər canlı adam izləyir. Çünki 3600 Abid bəy bu IP-dir, bilirsiniz. Hər IP-nin arxasında 5 nəfər, 10 nəfər tək YouTube-dadır. Hətta bizdə mən dəfələrlə özüm şəxsən dəvət ediblər, görmüşəm. Elə kafelər, çayxanalar var ki, 30 nəfər, 50 nəfər oturublar. Rusiyada bu dəqiqə var, oturub baxırlar bizə 30-40 nəfərlik kollektivlərdə. Plus Facebook-du, Periskop-du, Kontakt-du, Adnan Klasik-du. Üstə gələndə 100 mindən çox adam bu dəqiqə canlı olaraq bizi izləyir. Əsən vətənlə, sualım belədir. Bu qədər canlı izləmə. Azər Freedom kanalı ortalığa çıxana qədər. Hansı kanalda olub? Var idi mi, məsələn, ən çox canlı izləməni siz nə qədər görürsünüz 2018-ci ildə? 2017-ci ildə, 2016-cı ildə çox xahiş edirəm, bunu bilənlər yazsınlar bura, çox xahiş edirəm sizdən. Bu rəqəmdə məlumat olanlara varsa yazsınlar ki, Azərbaycanda 2015-2016-cı illərdə bu sosial şəbəkələrdə yayılan bu televiziyalara baxış sayı maksimum nə qədər olubdur? Abi də bilirsiniz bunu siz. 2015-2016-2017-ci illərdə YouTube-da fəaliyyət göstərən telekanallara bloggerlərə, canlı olaraq neçə nəfər baxıb maksimum? Anlayışım yoxdur. Həsən vətənlər, xahiş edin, bilən varsa yazsın bura. 2016-2017-ci ildə, 2018-ci ilə ortalarına qədər hətdə. Anar yazır, Anar bəy yazır 200-300 nəfər. Maksimum yazır, maksimum. Cavadxan yazır ki, maksimum 200-300 nəfər. Yox idi. Samir İmam Əliyev yazır 800 nəfər, 250-300 nəfər, 600 yazan var. Həsən vətənlər, mən bunu Qızılbaş qardaşımız yazır maksimum 1000 nəfər. Mən çox xahiş edirəm bu təhqiqatçılar, bu məsələni diqqətlə araşdırın. Çünki buradan Abid bəyin bayaq dediyi tezis Şah İsmail ilə bağlı. Çox ciddi bir məqamdır, çox ciddi. Bu məsələnin iki tərəfi var. Şah İsmaili Şah İsmail eləyən təbii ki, bir mühit var idi. Ətrafı var idi. Amma ətrafını da helə olmağa məcbur eləyən, yetişdirən bir Şah İsmaili var idi. Bu, biri-birindən aslı olan məsələdə, bu məsələdə qətiyyən bir tərəf yanaşmaq olmaz. Və mən bu sualı niyə verirəm, Abid bəy? Bir fakt ortadadır artıq. Bu faktı heç kəs dana bilməz. Xalq həmin xalqdır, Azərbaycan xalqdır. Şah İsmailin ətrafı həmin ətrafdır. 2016-da da, 2017-də də, indi də, düzdürmü? İndi sual çıxır. Necə oldu ki, 2017-ci ildə 200 canlı izləyicisi olanda sevinən televiziyalar 2018-in ortalarına qədər açıq deyəcəyəm. Heç edə bunu təkəbirə yazmasın. Mən bunu suut eləmək üçün deyirəm. Azər Freedom kanalı ortalığa çıxana qədər 500-lük, 600-lük auditoriyanı xəyallarında, yuxularında görənlər bugün 3000, 4000, 8000, 15000 canlı efir gördülər. Niyə? Xahiş edirəm, sualıma cavab verin. Niyə? Xalq həmin xalqdır, şərait həmin şəraitdir. Bir baxın özəllə. 11 aprel 2018-ci il prezident seçilə qutarıb. Hamı Qeybətov evində.
Heç bir qeyri-adi belə siyasi proses yoxdur ki, siyasi fəallıq olsun. Abid Qafarov özü etiraf elədi ya sən vətənlər. Namizəd olmamışdı deyə, olmayacaqdı deyə inan bilmirdi ki, olacaq olmayacaq, izləmirdi sosial şəbəkələri. Özün işi var, gözü var deyib işləyirdi, ailəsini dolandırırdı. Birdən-birə belə bir situasiya yarandı, namizədliyini verdi, məcbur qaldı, girdi sosial şəbəkələrə, baxdı, izlədi və bu gündə Azərfilm efirindədir. Tamamilə doğru məntiqdir. Normal insan belə danışmalıdır, normal insan belə yaşamalıdır. Bir proses yoxsa, hadisə yoxsa, mən nə qopam düşüb ortalığa? Pizdə sesi qutarıb 11 aprel 2018-ci ildə. Bir də getdi 2025-ci ildə, düzdürmü? Nə vardı? İndi sual eləyirəm. Xalq həmin xalq. Heç bir ciddi bir siyasi hadisə yoxdur əsl olaraq. Niyə bu xalq birdən-birə 2017-ci ildə televiziyalara 200-300 nəfər baxmayan adamlar birdən-birə 1000, 1500, 2000, 15000, 16000 axın başladı. Niyə? Abid bəy, səbəbini bilirsiniz mi? Yəqin ki, maraqlı təklif yox idi məncə. Və yaxud da maraq yaradacaq təkliflər yox idi. Çünki burada tələb artdısa, yəni əvvəl 200-300 idisə, deməli tələb az idi. Və indi 1500, 5000, 6000, 10000 desə, deməli tələb artdı. Tələb də yəqin ki, təklif maraqlı olmaq. Tələb necə artır? Tələb öz-özünə necə artır? Yox, öz-özünə artmaz. Gələk maraqlandırasan onu. Yəni, maraqlı təklif gələk olsun ki, tələb artsın. Allah köməkiniz olsun. Bax, mən bunu demək istəyirəm. Şah İsmail ilə bağlı dediyiniz olduqca vacib məsələdir. Tamamilə doğrudur. Rəhmətlik Şamil məşhur bir sözü var da bilirsiniz. Şeyh Şamilin. Deyir ki, mənə əvvəl anam qəbul elədi. Gördüm ki, anam uşaqları qorxulur. Deyir ki, Şamil gəlib sizi qurağızı kəsər. Şamil bilsə öldürər. Mən deyə gələndə anam qalxdı ayağa. Anamı görüb ailə qalxdı ayağa. Ailəni görüb dostlarım, qonşularım qalxdı ayağa. Sonra avul qalxdı. Sonra bütün xalq qalxdı ayağa. Bəli. Bu çox doğrudur. Lideri lider eləyən onun ətrafıdır. Onun xalqıdır. Ona dəstək verənlərdir. Şah İsmail Xətayani Şah İsmail eləyən onun ən yaxın ətrafı idi. Onun müəllimləri idi. Ona tərbiyə verənlər idi. Amma Şah İsmail'in özünün bir qabiliyyəti olmasaydı. Belə yerdə Abid bəy yadıma Səməd Fərouğunun belə adından deyilən məşhur bir anekdot düşdü. Dürrə adı bir qadını sevirmiş. Dürrə ona gəlməyib. Gedib bir zabitə mayora. Günlərin bir yolda gedəndə üzə gəlirlər. Deyir ki, Dürrə söz atır Səməd Fərouğuna. Deyir Səməd öz aramızdır. Sənin mən şair elədim, ha. Yəni, mənim dərdimdən şair oldu. Deyir, elə qabiliyyətim var, yanındakı keçəl də şair elədi. Yəni, Şah İsmailin özündə bir şey olmasaydı bir qabiliyyət. Onun ətrafı min illərləşsəydilər, heç nəyə bilməzdilər. Bu qarşılıqlıdır. İndi sual çıxır. Bax, Şah İsmail dedi, bildik. Azərbaycan xalqı haqqında 2017 açın, bax, bugün özlərin anabala müxalif sayanlar, açın da, gedin baxın, 2017, 2016, 2018-ci il. Bütün tibbi çıxışlarında nəyə xalqa təqin eləyiblər? Rejim güclüdür, rejim qaddardır, rejim döyür, tutur, həbs edir, nəyir, xalq da zəifdir, təşkilatına bilmirik, xalq da pasivdir ona görə. Buyurun, hər şey ortadadır, çıxışlar ortadadır. Güya bu xalq ona görə təşkilatlanmır ki, güya bu xalq ona görə televizora baxmırdı ki, rejim güclüdür, qaddardır ona görə. Amma 2018-ci nəzən vətənlər, bunu da böyük qürür sizlə deyirəm, bunu təşəbbürə Allah yazmasın, belə bir niyyətim də yoxdur. Fakt ortadadır. Sən Azərfirdi mahalləsi olaraq ortalığa çıxandan sonra sübut elədin ki, yox, bu xalq nə qorxaqdır, nə taliyyə, nə biganədir, nə mehdər də hamısı Abid bəy. Yox, vallahi billahi, bunun arasında qeydətli sərənki kimi kişilər var. Sadəcə olaraq, o kişiləri ətrafına yığmağı bacaran, o kişilərin özlərində olan inamını qaytarmağı bacaran Abid Qafarovlar yoxdur. O, Bakı kəndlərində dərman vermədi, nə sən?
ki dur fəallaşdıla gedilə seçkiyə. Sən ora dua yazmadın ki. Sən ora cadı pit eləmədin. Qardaşım, başqa dönüm. Sən çıxdın xalqın qabağına. O Bakı kəndlərində mən o azmaz indi tanıyıram da Bakıdan əxlaqına bələdim. O ahsaqqallar, həcilər, o narkomandan sonra lotusu küçə aşağıda gördülər ki qabaqlarında bir ləyaqətli oğul var. Və ona sahib çıxmaq lazımdır. Bakı kəndlərində bu şey güclüdür. Tək Bakı kəndlərində yox, Azərbaycanın hər yeri belədir. Özünkünə sahib çıxsın, öz yaxşısına. Sonra inandırdın, ümid verdin. O sən dəstək verdi. Bu mübarizənin müsbət nəticə ilə sonlanmasının bir də şərti var. Sən Şah İsmail Xətai kimi olmalısan, sənin ətrafın Bakı kəndlərində olmalıdır Xətainin ətrafı kimi. Yoxsa nəticə ola bilməz. İstədim bu barədə açıq danışasınız. Siz seçicilərdən nə gözləyirsiniz? Buyurun. Deməli, bu növbəti mərhələ kimi biz ayın 29-da, fevral ayının 29-unda deməli, həm dairə seçki komissiyasının qarşısında piket keçirməyə planlaşdırırıq. Burada qəbzlər də var ki, müvafiq orqanlara müraciət artıb göndərilir. Özü də 5 gün bundan öncə, ayın 20-si. Deməli, həm Daxili İşlər Nazirliyinə, həm Bakı Şəhər İcra Hakimiyyətinə, həm Xəzər rayon İcra Hakimiyyətinə, həm də Xəzər rayon Polis İdarəsinə. Deməli, piketi iki mərhələli eləmək istəyirik. Deməli, səhər saat 12-də Dairə Seçki Komissiyasının qarşısında, günorta saat 3-də Mərkəz Seçki Komissiyasının qarşısında, 29-u. 29 saat nəsələ? Saat 12-də DSK, 3-də də MSK. Əlbəttə ki, biz buradan yəni çağırış eləmirik. Çünki biz bilirik ki, bu piketin sayı məhduddur və çalışacaq ki, həmin reqlamentə uyğun hərəkət edəlik ki, həm hədəfə çata bilək. Üzr istəyirəm, qanunvericilikdə icazə yox, yəni xəbərdarlıq göndərilib. Bəli. Bəli, bəli, ayın 20-si qəbzlər də əlimizdə. Həsən vətənlə, dəyərli dostlar, Abid Qafarov tam qanuna uyğun olaraq burada bir məlumat verir piketlə bağlı, amma yenə deyirəm, səsini qorumağı bacaran, işləyən bütün ləyaqətli insanlar ən azı kənardan müşahidə eləmək məqsədi ilə də gəlib ora yığışmalıdırlar. Ayın 29 saat 12-də, bir də saat 3-də. Abid bəy, saat 12-də harada olası bir də deyin zəhmət olmasa? Xəzər Dairə Seçki Komissiyasının 14 saatı şu alanda. Əla, ay millət, eşdirsiniz. Ayın 29-unda, saat 12-də bütün seçiciləri mən çağırıram. Abid Qafarov yox. Abid Qafarov orada məhdud dairədə, ərcədə elədiklərin müraciətə görə 50 nəfərdən ibarət bir piket olacaq. Neçə nəfər olacaq bilmirəm ərcələrində. Amma bütün bakılılar, şüvəlanlılar, mərdəkanlılar hamı bir nəfəkim qalxıb etməlidir dairə komissiyasının qabağına. Kənardan müşahidə eləmək üçün sadəcə olaraq. Piket eləyən başqadır. Saat 3-də də MSK-nın qabağına. Bütün bakılılar qalxmalı dayağa. Abid, Qafarova səs verənlər. Gedib kənardan müşahidə eləmədilər. Gəl qağa. Biz göndərmişdik bizim öz bu piketçilərimizi görərək. Bunları bir adam sahib qəbul eləyən var. Bizim səsimizi kim oğurdu? Kim satdı? Kim aldı? Buyurun. Belə bu, bundan əlavədə indi namizədlərlə görüşüb ümumiyyətlə müzakirə eləmək istəyirik ki, bu hüquqi müstəvidə effekt verməyən mübarizəmizi hansı müstəvidə davam elətdirmək. Düzdür, indi tək başına bu qərarı vermək çox çətindir. Ümid eləyirəm ki, bu onlara ümid göstərmiş, etimad göstərmiş seçicilərin səslərini qorumaq üçün hərəkətə gələcək namizədlər ən azından o görüşdə iştirak edib, təklif verə bilərlər, müzakirələrdə iştirak edə bilərlər və ən azından nəsə eləmək lazımdır. Çünki özümüz də görürük ki, insanlar, üzr istəyirəm insanlar deyirəm, bu partiya təmsilçisi olan namizədlər də heç aktiv deyil. Misal üçün elə bizim dairədən olan bu Sərdar bəyin müavini Həsrət bəy,
Düzdür, aktiv mübarizə aparırdı seçkilərdə. Həsrət bəy, bu günlər bax indi bu dəqiqə deməli növbədədir deyə çıxa bilmədi. Dedi ki, mən mütləq çıxacağam efirə. Sabah birisi gün danışacağam nə baş verir bu seçkidə, o dairədə. Əla, yəni ən azından hüquqi müstəvidə mübarizə aparmadılar. Çox təəssüf ki, düzdür. Yəni məndən fərqli olaraq onun artıq 3 seçki təcrübəsi var və sizin də dediyiniz kimi başa o qədər o beton divara dəyib ki amma yenə də bu hətta baxmayaraq ki bizim bu məsələdə yəqinimiz var idi yenə də öz vəzifəmizi icra eləməli idi ki qoy seçicilərin o yüksək səviyyədə olan ya müəyyən səviyyədə olan ruh yüksəkliklərinə düşməsin çünki seçkilərdən dərhal sonra ikinci, üçüncü gün artıq biz abhavadan görürdük ki insanlar həvəsdən düşüb Amma sonra, məsələn, növbəti canlı efirlərdəki biz MSK-ya müraciət elədik, sonra müxtəlif ictimai kütləvi informasiya vasitələrində görsəndik və s. qalaxır. Yəni, insanlar yenə də elə bir ki, öz ruh yüksəklərini bərpa eləməyə başladılar. Ən azından bu istiqamətdə davam eləmək, namizətlərlə bir yerə toplaşmaq və lazım gələrsə, yəni hələlik o barədə bilmirik, həm aktiv seçicilərlə bir yerdə onu müzakirə eləməliyik həm digər namizətlərlə ki, lazım gələrsə bu mübarizəni artıq siyasi müstəviyyədə daşımaq olar. Eşq olsun. Fikrət Cəfərov növbətdə sağırıb namizətini toplantıya. İndi məndən xahiş elədi ki, bu 13-cü dairənin namizədi ilə də bu barədə danışım ki, görəm qoşulmaq istəyirsə. Dedi ki, bürsü günə istəyirlər artıq otursunlar. İndi məkanı hələ bilmirlər. Bəli, bəli. Yəni, mən də ola özünə dedim ki, bax, ayın 29-u artıq çox gecə olacaq. Yəni, 23-ü uzağı 28-i eləmək lazım. Niyə? Çünki 29-u həm bizim tədbirimiz var, həm də bildiyimə görə artıq bir neçə namizət də müraciət edib. Ayın 29-u Mərkəzi Seçki Komissiyasının qarşısında piket keçirmək üçün məndə olan məlumatı görəm. 29-da məncə, ümumiyyətlə, izləmək lazımdır. Konstitusiya məhkəməsini alıb mühasirəyə mütləq milləti qaldırmaq lazımdır ayağa. O etirazı bir təkşir eləməliyik. Bugün ayın neçisi nə? Bugün ayın 25-i. Sabah Xocalı soyqırım görürüz. Aha. Tamam, qoy, mən qeyd edəyim. Çox yaxşı bir sözlüdür. Mən yetinməmişə yaxşı deyirəm, mənə qulaq sağlayıb Yabit bəy. Sual. Konstitusiya məhkəməsi ən tezi neçə günə cavab deyir adətən? MSK-nın müraciət edilməlidir. 29-da təqdim olunmalıdır. Orada baxmalıdır, baxır orada şikayətlərin həcmi nə qədərdir, neçə günə baxacaq, neyin edək. Tamam, tamam. Amma orada qısa bir müddət var. Bəlli bir müddətə baxıb mütləq tezliyilə uzatmaq, çox da belə uzatmaq. Hüquqi yoxdur. Çünki ölkəm ki, qalıb parlamentsiz. Parlamentsiz. Çox oldu. Belə, Qurban bəy, indi nə dərəcədə biz əhatə eləyə bildik? Həm bir şey istəyirdim toxunum. Məsəl üçün, bir neçə gün öncə bir seçici zəng orada. Tamamilə başqa dairədir. Düzdür, Xəzər oyundan başqa dairədir. Və məndən belə bir şey tələb edirdi ki, adını çəkmək istəmirəm qəsəbənin. Biz filan kənddə yaşayırıq. Biz burada kanalizasiya yoxdur, biz sən bunu ictimailəşdir, yaz, poz, ya ərizə yazayıq, bunu prezident səviyyəsində bunu ictimailəşdir və s. və laxır. Danışdı, deyəndi, pauza eləyəndə, soruşdum ona ki, üzr istəyirəm, sən 13-cü dairədən döyürsən, deyəm. Biz mən 14-cü dairədən vermişdim namiz etdiyimi, özdə seçilmədim, yəni sözdə təyin olunmuş deputat var, adı da Rauf Əliyevdir. O yapım binasında oturur, yığışın 5-10 kişi, yazın ərzə özü, gedin qoyun qabağına sözünüzü deyin də. Bu belə şey olmur axı, bu seçici niyə belə deyir? Çox dramatik bir... Şah-İsmail xətası yoxdur onu yox. Elə eləyərdilər ki, olardı. Şah-İsmail xətayı istəyən gələk özünü onun əskəri kimi görsün. Belə, hər dairənin... Küyümüzün parafrazı. Gözəl, gözəl oldu. Hər dairənin xətaisi var. Əzəm vətənlər, deməli, bir şey də deyim. Seçkidən sonra hörmətli Abid Qafarov öz seçkilərindən görüşlər keçirir.
O görüşlerin birinin mən fragmentlerini hazırlamıştım bugün vermeye. Çok təəssüf ki, bu texniki problemle bağlı alınmadı oradan. Mən tədirdən ofisi dəyişdirmək oldum, qaçdım, geldim, indi oturduğum yer Qoşqarın emalatxanasıdır. Burada mənim kompüter remont eləyib, ailə dolandırır. Orada alınmadı deyə efri verə bilmədim. Mən hesab edirəm ki, Abid bəy, o görüşləri intensivləşdirmək lazımdır. Seçkidən sonra. Siz deputat kimi də xalqdan görüşləri davam elətdirin. Xalqın bu mübarizə əzmini düşməyə qoymaq olmaz. Biz o tonusu saxlamalıyıq. İndi mən sizdən sonra deyəcəm, xalqa ki, nə etmək lazımdır. Təşəkkürlər, başqa bir sözünüz. Sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Ümid edirəm ki, müəyyən qədər yenə də, yəni ki, danışdığımız, müzakirə elədiyimiz mövzularda müəyyən qədər də maarifləndirməyə bir tövbəmiz oldu. Təşəkkürlər, həqiqətən də gözəl bir söhbət oldu. Efiri izləyin, birazdan bakılıların və sizin seçicilərin fikirlərini öyrənəcəksiniz canlı efirdə. Təşəkkürlər, sağ olun. Sağ olun, sağlıq olun. Allah qorusun, var olun. Əsən vətənlər, dəyər dostlar, hörmətli xanlar və bəylər, Azər Freedom canlı yayımını davam etdirir. Mən bu efir açmamışdan öncə tamaşaçılar üçün istəyirəm qısa bəzi mesajlar verəm. Diqqətlə qulaq asın, xahiş edirəm. Amma bəyənmə və paylaşma yaddan çıxmasın. Çox xahiş edirəm bunu. Deməli, məsələ nədir? Bir divarı itələməsən, yıxılmaz. Mən danışmaq istəməsəm, ağzımı atıb, dilim, dodağımı burada istifadə eləməsəm, səsim çıxmayacaq. Aydındır mı? Bir divarı itələməsəm, bu yıxılmaz, bu getməz o tərəfdə. Və bu durur və burada möhkəm. Bunu yıxmaq istəyirsən, amma gəl İtaliyəsən yıxılar. Bu öz-özünə illər, əsrlər anca yıxılar. Yağış buna, külə yıxar. Aydındır mı? Ona görə də xalqdan inciməyə heç kəsin haqqı yoxdur. Xalqın nə vaxt işlədik ki? Axı, mən bir dəfə misal çəkmişəm, bunu dönə-dönə istəyirəm, bir də deyəm və bunu da özünüz üçün bir xalq olaraq alçaqlıq bilməyin. Erməni də öyrənmək lazımdır. Mütləq. Deməli, Zori Balayanın hansısa əsərində mən təsadüfən o vaxt düşmüşlərimi oxumuşdum. Belə bir epizod təsvir eləyir. İstanbuldan bir erməni, Duduqcan adlı bir erməni gəlir bu Türkiyənin şərqində, ermənilərin arasında, bu Van'da, Azad'da yaşayan ermənilərin arasında təbliğat aparır. Çalışır ki, türklərə qarşı qaldırsın, Osmanlıya qarşı. Bir müəllimin evində, bir dağ kəndində, bir müəllimin evində kirayənişin qalır. Diqqətlə qulaq asın. Gedir bu kətdə özək yaradır, təşkilat qurur, keçir o birisi kəndə görür, orada dağıldı, orada yaradır, buraya. Nəsə, baxıdır, bezir, gəlir bir 2-3 aydan sonra yol əşyalarını yığıb, heybəsini atıb getmək istəyəndə, evdən çıxmaq istəyəndə bu ev sahibi Məllim soruşur ki, ay Duduqcan, nə olub belə donquldan sonra özü var? Nə tez gedirsən, bəs sən dedin gəlibsən iş apalmağa? Deyir, əşşəy, heç bir xeyri yoxdur, bu eşşək haqdır bu, eşşək millət, eşşək millətdir. Duduqcan deyir ermənilər haqqında, deyir, niyə, nə olub ki, haqda eşşək olur. Deyir, əşşəy, bir boğada yığıldım, mən yoruldum, burada özəyə yaradıram, gedirəm, o biri kəndə eşdirəm ki, o dağıldı. Burada yaradıram, gedirəm, o dağılan təzdən bərpə eləməyə, eşdirəm, ora dağıldı. Xeyr yox, söz desəm, başa düşmürlər, neyin əmirlər? Bezdim, qaydıram İstanbula. Onda Duduqcanın məşhur bir sözü var, əsən vətənlər. İstəyirəm bu sözü bütün partiya sədirləri, bütün ziyalılar, bütün namizətlər eşitsin. Deyir, ey Duduqcan, siz İstanbul ziyalıları, ermənilər, bu dağlarda yaşayan savadsız ermənilərə nə vermişdiniz ki, indi ala bilmirsiniz? Siz nə səhbisiz ki, 20-30 il bundan öncə indi biçə bilmirsiniz? Bir şey səhbişdinizmi? Oğlum deyir, sən hələ dünən gəlmirsən, tədə başlamırsan. Bu dağda yaşayan adamdır. Bunun savadı yox, qabiliyyəti yox. Səxı səpin bu toxumları. Əsən vətənlər, gözəl xalqımız var, inanın mənə. Mən bu xəstə olduğum müddətdə xalqın reaksiyasını görəndə inanırsınız. Fərəhdən mənim ürəyim az qaldı partiyaya.
Tanımadığım adamlar dünyanın her yerinden. Zəng edib məsləhət verən. Dərman göndərməyə hazır olan ki, deyin dərman göndərim adresinizi deyin. Video göndərən ki, filan videoya baxın, orada beli belə müalicə edirlər. Yəni, insanların mən reaksiyasını görəndə nə boyda böyük, ləyəqətli bir millətimin olduğunu gördüm və fəxr elədim. Bu millət 2016-cı ildə də var idi, 2015-də də var idi, 2003-də də bu millət var idi. Bəs nə oldu ki, bu millət 2003-dən ta 2018-ə qədər bəzilərin dediyi kimi yatdı, birdən bir ayıldı oldu, təzə millət oldu. Biz millət doğmuşuq, bayım, yox, qadiyyən. Azərbaycan Firidli məsələn vətənlər, təzə bir millət doğmadı. Biz olan millətimizlə səmimi olaraq girdik əlaqiyə, məqsəd yönlü şəkildə iş apardı, bugün nəticə göz qabağındadır. Və mən qəti əminəm ki, bütün namizətlər siyasətin qaydalarına, prinsiplərinə uyğun olaraq iş aparacaqlarsa, bütün partiyalar siyasətin prinsiplərinə uyğun davranacaqlarsa, mütləq və mütləq nəticə olacaq. Buna heç kəsin şübhəsi olmasın. Hə, yox, biz əgər seçki saxtalaşdırılandan, referendum saxtalaşdırılandan, hər hansı bir hadisə olandan bir həftə sonra, 10 gün sonra, bəzən də bir ay sonra xalqa müraciət eləyəcəksə, onun nəticəsi olmayacaq, özümüzü aldatmayaq, xalqa da kərək gəlməyək. Ay xalq, sən də ayıq ol. Bil, proses bitəndən sonra, əsəblər sakitləşəndən sonra, dünya bu parlamenti və bu prezidenti tanıyandan sonra, onu qəbul edəndən sonra, onunla görüşlər keçirəndən sonra, sənə mitin çağırış edənlər hamısı xəyanətkə və namussuz insanlardır, onlara inanmayın. Onlar bu oyunu 27 ildə oynayırlar. Təkrar eləyirəm. Diqqətlə qulaq asın. Hadisələr soğuşandan sonra, hadisədən dəhal sonra sənə müraciət eləməyən, amma xalqın əsəbləri sakitləşəndən sonra, bir həftə, 10 gün sonra və dünyanın qanunsuz seçilən, özünü sənə prezident kimi, sənə parlament kimi sıryan qüvvələri dünyanın qəbul etməsindən sonra, ondan görüşdə keçirəndən sonra, onunla müqavilələr bağlayandan sonra səni küçələrə çağıranlar hamısı satqın və xəyanətkardırlar. İnanın mənə. Onlar savadsız deyirlər. Mən onlara deyəmirəm savad. Onlar 25-30 ildir siyasətdədirlər. Onlar parti sədridirlər. Onlar ictimai siyasi xadimdirlər. Onlar qrant alıb yeyirlər. Beynəlxalq görüşlərdə iştirak edirlər. Azərbaycanda olan xarici dövlətlərin səfirləri ilə görüşlər keçirirlər. Bir masa ətrafında da çörək yeyirlər, şampan içirlər. Onların ağlı savadı kifayət qədərdir. Onlar bunu sadəcə olaraq satqınlıqlarından, ləyaqətsizliklərindən dolayı bunu eləyirlər, əzəm vətənlər. İnanın mənə. Yalan deyirəm, burada yazıq qurban, yalan deyirsən, telefonu da açacaqam. Sizdən soruşuram. 9 fevralda seçkinin total şəkildə saxtalaşdırıldığını, xalqın təhqir olunduğunu, xalq hakimiyyətinin mənimsənildiyini hamı bildi. Hamı gördü, bildiyi gördü gözü ilə. YouTube-la bu sosial şəbəkələr 10 minlərlə faktla doldu. Və bunu o qədər açıq şəkildə bunlar bunu elədilər ki, təyasız cazında, sanki sənin meydana oxuru ki, İlham Əliyev, bütün bu dəqiq Bakırlara meydan oxudu. Bu rejim, Bakırlara meydan oxudu. Siz kişi deyilsiniz, sizin ləyəqətiniz yoxdur, sizin də ağlınız yoxdur, siz adam seçməyə bacarmırsınız, mən sizə deputat təyin edəcəyəm. Nədir o gedən adı? Nə olur? Orduxan nə qoymuşlar birini? Gətiriblər deməli, qafandan, əsli qafandandır. Şurada xanlı adı ilə soldan. Sənə təyin elədilər deputat. Tüpürdülər mi üzrünüzdə? Tüpürdülər. Sizi alçatdılar mı? Alçatdılar. Ləyəqətinizi tapdaladılar mı? Tapdaladılar. Bakırlar, sizin ləyəqətiniz var mı? Var. Ləyəqətinizi qoymaq fikrindəsiniz mi? Astaralılar. Ləyəqətinizi qorumaq fikrindəsiniz mi? Şəkillər, bəs siz necə? Xaşmazlılar, sabrabatlılar. İmişli, beyləqan, haran deyim ki mən? Məsələ budur. 9-unda hadisə baş verdi, hamı gördü. Həmin gecə, dedə ki, mən eləyirəm, bu siyasətlər də, bu namizətlər də
Sıxmalıydılar hamımız dəhal bir-birinə əlaqələşməyə. Bu siyasətin rəpası deyil, bu prinsipdir, ay millət. Bu siyasətin başqa yolu yoxdur. Bunu mən kəşf eləməmişim. Bu kitablar yazılır, bunu həyə görsədibdir. Mütləq hamı əlaqə saxlamalıdır. Yığışmalıdır bir yerə ki, qardaş. Bunlar bizi alçatladı, bunlar bizi saymadılar. Uyğumuzu pozdular. Tüpürdülər cəmdəyimizə. İndi gələn ələ verək. Gidə xalqa müraciət edək, qalxa bulanın cavabını verək. Elədilər mi? Yox. Nə eləmirlər? Sual verin özünüzə. Bir düşünün, niyə eləmirlər bunu? Ah, hamı başa düşür ki, bu vəziyyətdən qurtuluşun tək yolu var. Hamı ələ verməlidir. Hər namizəd öz seçicisinə müraciət eləməlidir. Qardaş, mənə səs vermişsən 1000 nəfər. Gəl meydana. 125 dairənin hərəsində ən azı 2 namizədin, mən heç şübhə eləmirəm ki, hərəsində ən azı 1000 nəfər səs verib. 2000 elədi mi bu? 125 dairəni vurun 2000-ə. Riyazətdən baş çıxan varsa, xahiş edirəm, 125-i vurun burada 2-yə, görün nə qəd eləyir. 250 min çıxır, çıxmır. Ay millət. 250 min adam. Haradadır onlar? Niyə bura çağırış eləmirik biz? Bizim məqsədimiz nədir? Əgər biz bu çağırış eləmiriksə, biz bu işğalla razılaşırıqsa, barışırıqsa, düşünək ki, bunun səbəbi nədir? Sualıma cavab verin. Mən sizdən çox xahiş edirəm. Vandizdən gələndə, bugünkü verişimizin adı bilirsiniz nə qoymuşuq? Kim nə vaxt satıldı? Bir baxın. Kim harda və nə vaxt satıldı? Partiya sədrləri, namizədlər, rey seçicilər. Zəng eləyin, telefon deməli 8159-dur. Burada o biri telefon gətirəməmişəm, bir dənə bu telefondur. Xahiş edirəm, buna zəng eləyin. 8159-a. Fikrinizi deyin. Bu adamlar gelib seçkiyə. Sən də kişi kimi yəbə səs vermirsən. Səni kütüyə çağırmırsa, buna bir araya gəlmirlərsə, qəstədən 2-3 gəlirlər. Bir baxın hələ. Mən bunları deməkdən yoruldum ki, kişi, nəticə əldə eləmək istəsə doğrudan da. Sən küçəyə çıxmamışdan, MSK-nın qabağına getməmişdən qabaq, hamıya səs müraciət eləyin. Hamını çağırın. İndi Fikrət Cəfərli müraciət eləyib. Buradan da mən Fikrət bəyə müraciət eləyirəm. Ay Fikrət bəy. Ayın birisi nənin səsidir bugün? 25-i deyə bugün. Ey Fikrət Cəfərli, 16 gün keçib. Sən kimə işləyirsən, qardaşım, dostum? Hə? Ay Fikrət Cəfərli, sən kimə işləyirsən? Niyə 16 gün yatdın? Niyə vaxtı müraciət eləmədin? Yaxşı, indi müraciət eləmirsən sən? Nəyə görə indi çıxıb bütün televiziyalara döymürsən qapıları ki, açın efirləri, mən müraciət eləyirəm, namizədləri bir-bir çağırım filan yerə. Deyib, vaxtında, yerində, niyə demirsiniz? Mən bunu Fikrət bəyə belə ərkənə müraciət eləyirəm, çünki tanıyıram, ha, yoxsa onun mən kiməsə kimə işləyirsən deyəndə onun haqqında şübhə yaratma fikrim adım yoxdur. Bilirəm ki, Fikrət bəy məni başa düşər, inciməz məndən. Bütün hamıya aiddir. Sizə doğrudan da bu xalqa qulluq eləmək istəyirsinizsə, bu xalqa işləyirsinizsə, kimdənsə asır deyilsinizsə, siz bu çağırışları eləməliydiniz. Ayın 9-undan dərhal sonra. 10-u, 11-i, 12-si, maksimum 13-ü, 14-ü. Haradasınız? Niyə bir ara gəlmirsiniz? Fikrət Cəfərli. Bəs axı, Mir Mahmud Mirəlioğlu çıxıb sizi dəvət elədi. Niyə bütün namizədləri bir-birizdən gəlib fərdi olaraq danışıb oraya çağırmadınız? Niyə? Bəyənmirsiniz partiyaları? İstəmirsiniz güya siyasiləşəsiz? Bax, nə zəmədənlər? Bəzi namizədlər deyir ki, bunu siyasiləşdirməyin. Adam hələ qanmır, Adam o gün biri mənə zəng eləyib, qanmır nə danışır? Deyir ki, Qurban bəy, mən istəmirəm, bunu siyasiləşdirəm. Hüquq müstəvisində mübarizə aparamayacağam. Adam hələ qanmır ki, bu deputat seçkisi, parlament seçkisi məhz siyasi hadisədir. Məhz siyasi prosesdir. Deyir, bunu siyasiləşdirməyin. Dərdimiz odur. İlk zəngimiz gəldi Ukraynadan. Buyurun, alo. Axşamınız xeyir.
Bey. Xeyir olsun. Çok şadam sizi ekranda, efirde, dünen de bugün de gördüğüme. Ben özüm de şadam. Olursa bir söz ve hansa bütün odalı sinirledi. Rat bir gitti bana nagar. Dara koyduğum ve hansa harz bütün odadı. Ben de rat bir gitti bana nagar Rus demişler. Teşekkürler. Sağ olun. Sağ olun. Kurban Bey. Bizim bu problemlerin hamısı sizin sözünün kuvveti mariflenmemizin zayıfliğindendir. Mariflenmemizin zayıfliğinin zayıf olmamak için biz gece gündüz çalışıp tebligat yaparmalıyız, demeliyiz. Azar Freedom'u reklam edemeliyiz. Hatta ondan ileri gelişti bizim Azerbaycan'dan bugünkü güne kadar hele bir doluğun sedası gelen bir itiraz mitingi olmuyor ki bu seçkilerle alakadar. Bir dursunlar ayağa doluğun bir resmen oyunlar kimi oynayanlar olu ve işsizliği sözün kuvveti 16 gün kesim üstünden görürsünüz ne deyirler. Ben yine de zamanı çağrış elemek istedim. Yine de demek istedim. Ayılın, mariflenin. Ay kardeş, ay halk. Valla o da Kurban Bey de bayağı dediği bir misal da getirdi ki halka ne vermişiz. Hala 30 yıl bundan kaba halka üstüne yeriyende o vahşi liderlerden olan Ülkaz Elçi Bey de deyirdi ki bu halka ne vermişiz, ne istiyorsunuz, ne alabilirsiniz ondan. Gelin gelin dairemizi genişlendirelim. Gelin birbirimizin el tutak kömeği eleyelim. İşlerimizi ilerleyip geçmek için böyle işlerle meşgullar. Bir de Kurban Bey, şimdi yeri olmasa da ben karşı ilerledim. Arada bir imkan ilerleyip biz sizinle ben de efirde olum. Biz bu esasname hakkında, Azerbaycan'daki teşkilatın kurulması hakkında da bir etraflı sohbet ilerledik. Öyle ben bu kadar artık ne diyebilirdim. Sizi ağırsa görmeme, ekranda görmeme çok şadım azizim. Teşekkürler. Sizsiz bu harekat yoktu. Yani rupor sizsiz. Arkanızdan da biz emellerimizle, işlerimizle gelmeliyiz arkanızdan. Teşekkürler, sağ olun. İnşallah haftaya bir çıkartmayla sohbet edeceğiz. İnşallah. Sizden teşkilatı meselemiz hallolunmalıdır. Tezliği hallolunmalıdır. Teşekkürler, sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Burada dostlar, ben bir adamı blokladım. Azer Freedom Niderland. Hani Azer Freedom Niderland yazdığı bir yerde bir ifadeye göre. Dostlar, mən sizden çok xahiş edirəm. Nəzərə alın ki, Azər Film ana ve bacılarınız da baxır. Azərbaycan kadını baxır. Kimliyindən asılı olmayaraq, istənilən adamın haqqında biədəb ifadə bu istifadə edənlərin hamısı bloklanacaq. Və sonradan da xahiş eləməyin ki, açıq oldu mu? Azər Film Niderland adlı bizim tamaşaçımız burada seçkidə iştirak edilen adamlar haqqında bir ədəb ifadə işlətdiyinə görə mən özüm şəxsən blokladım. Alo, buyurun. Axşamı xeyir, qardaş. Axşamı xeyir, qardaşım. Allah salamat eləsin bütün xalqımı, o cümlədən də sizə. Sizlə bir yerdə şair yazacağım, buyurun. Hə, can sağlar. Mən münasibətimi belə bildirirəm. O dediyin qanmırlar. İnan Allah'a kanırlar. Sadece özünü Allah mənim bağışlasın, siz de bağışlasın. Özünü sadece eşek yerine koyar. O güzel kanır. Ama özünü koy bura. Ama siz öz diyen gibi bazıları da işini görür da kardeş. Adamın işi budur, o işi görür. Ona tapşırmışlar deputatlığa namzet verir, verdi. Böyle ile eledi. Bugün de böyle ile o da eləyir. Yo, bir de ki Allah canlarına sağ ol. Abid kardeşimiz de var. O da saf oğlandı, bak TVF'e de çıkıyor. Mübarizde de ne cüzü satan kadar mübarizasını da parır. Ben bir şey demek istiyorum ki, bütün insanlar, bütün Azer Freedom'cular bilsinler. Bütün AK'ye koşulanlar bilsinler. Bunun sonunda mütlak galibiyet olacak, mütlak. Ama kardeşler, onda size gez olacak. Yüresiz bize satmağa gez olacak. Ben yazırım ki bu dünyada adalet, dır, öz üstünden atanmır, insanoğlu haqatır, adalete satanmır. Adaletsiz dünyada ömrüm ve kümem. Siz kasatsınız ve satamayasınız. Uğurlar bize. Uğurlar. Yaşasın, uğurlar. Sağ ol kardeşim. Sağ ol, teşekkürler. Bizim deysen Skype ile konağımız var. Ne oldu, başa düşmedim. Skype'da bir zek geldi, sonra yola çıkalım. Niye? Niye?
Xəladdin bəy, siz Skype-da sizdən gəldiniz, sonra yoxa çıxdınız. Niyə? Açdım da, təzədən açdım. Necəsiz, axşamınız xeyir olsun. Niyə yoxa çıxdınız? Mənim o marağı oldu. Mən telefon hazırlayınca yoxa çıxdı. Bu telefondadır da. Hazıram indi mən, hazıram. Əgər məsləhət olsun. Hazırsınız, biz də hazırıq. Buyurun, efirdəsiniz. Axşamınız xeyir olsun. Qurban bəy, sizi görməyə çox şadam. Yenidən efirdə. Allah'a çox şükür. Dərdimiz eynidir. Mən də siz dərddəyəm. Bel ağrısı böyük dərddir. Allah köməyiniz olsun. Azərbaycan xalqını, Azərfirdim ailəsini salamlayıram. Qurban bəy, neçə vaxtı çıxa bilmirəm. Bu prezidentin Münxen görüşündən bu yana nə qədər fikirlər yığılıb qalıb. Bu orada çıxışında deyir ki, Qarabağ bizimdir. Ağayana adamlar elə demir. Əgər bax, Qarabağ Paşinyanındır ki, bugün orada yallı gedir. Bu sözlə Qarabağ bizimki olmur. İki nəfər mübahisə edən adam, döyüşən adam, kim birinci yumruğu vursa, kim yerə sərsə, qalib odur. Bu Qarabağ bizimdir deyincə, ordunu cəmləsin, getsin Qarabağı alsın və subut eləsin, göstərsin ki, həqiqətən Qarabağ bizimdir. Onda mən ona oğul deyərəm. Bizdə bir Şəkidə bir civcir var idi, oğru. O kasıb adamlarla iş olmaz idi. Əsas onun hədəfi varlılar idi. Bir neçə dəfə türmədə də yatmışdı. Bir Şəkidə ailə vardı, imkanlı ailə, ər vaxtından qabaq ölür. Qadında qızıl zinə şeylərini hara getsə özünə aparırmış. Bir gün hamama gedəndə görür ki, o oğru arxasınca gəlib orada hazır dayanıb. Çox fikirləşir, növbəsi çatıb içəri girəndə. Qadir bağlamanı oğruya civcirə verir, deyir ki, oğul, bu əmanəti sənə tapşırıram. Mən hamama girirəm. Və hamama girir, qadın düşünür ki, daha yəqin ki, bu getdi də, çıxanda olmaz. Çıxıb görür ki, orada gözləyir. Deyir, ay oğul, ay bala, neçə aylardır dalımca sürünürsən ki, bu şeyləri məndən alasan, əlimlə verdim, niyə aparmadın? Deyir, ay ana, sən səhv eləyirsən. Sən mənə dedin ki, bu əmanəti saxla, əmanətə xəyanət olmaz. Ona görə, mən özüm oğurlayacağım, onu sən öz əlinlə mənə əmanət kimi vermişsən. İndi bu İlham Əliyevdə 3 dəfə and içib, Qurana əlini basıb, Azərbaycan xalqın vardatının yer altı, yer üstü sərvətlərini cuya, indi yalan da olsa, xalq seçməsə də o prezident postunun sahibi odur da. O boynuna bu əmanəti qorumaq haqqında and içib, Qurana əl basıb, Qanusiyyə əl basıb, and içib ki, xalqın mənə etibar elədiyi əmanətə sadiq qalacaq. Onu qoruyacam gözbəbəyim kimi. Amma bizim o şəkli civcir İlham Əliyevdən qalxda dəyanətli adam idi. O əmanətə xəyanət eləmədi. Bu İlham Əliyev neçə illərdir əmanətə xəyanət eləyib. Varımızı, dövlətimizi, hər şeyimizi mənimsəyib. Xalqın gözünə baxa-baxa. Baxa-baxa mənimsəyir. Biz də susub dururuq. O qədər əmanətə xəyanət eləyir, amma xalq hələ dillənmir. Nə vaxt dillənəcək? Allah bilsin. Bir də onu da demək istəyirəm ki, bu biz artıq Avropada yaşayanda, mən şəxsən özümə cavab deyəcəm. Qurban bəy, inanın ki, mən xəcalət çəkirəm.
Azerbaycanlı olduğumu bildirmeye. Herden soruşurlar da öyle bir yerde işliyorsa olursan, öyle bir seçtiğinle, bazen İngilizle, indi ben son alakada olduğum bir İngilizdi. 30 yıldır burada yaşayır. Her şeyle maraqlanır. Ben demeye utanırım ki Azerbaycanlıyım. Deyirəm Türkçe. Çünkü Azerbaycanlıların başını İlham Əliyev elə yerə soxub ki, biz Azerbaycanlı olduğumuzu demeye utanırıq. Sadece olarak ben deyirəm Türkçəm. Türkçəm. Çünkü burada Türk'ün nüfuzu yüksəkdir olduqca. Bizi bu günə qoyub. Konkret iş görmür. Gündə, bugün də şəhidlərimiz, bugün də şəhid gəlir. Allah rəhmət eləsin, bəli. Bəli, dünən də, bugün də, gündə şəhid gəlir. O şəhidin bir dənəsinin ölümündən qabaq reaksiya verdi mi? O bir şəhidə qarşı bir 10 dənə ermənini bir dəfə güllələsə, oraya bir raket salsa, ikinci dəfə bizə şəhid gələrmi? Eləmir də bu adam, eləmir, bu adam xalqı düşünmür, buna maraqlı deyil xalq. Dünənlərin sözünü daha önce gətirirəm, bu Abid Qafarovun görüşündə bir yoldaş Rəcəbov Vəlican Etibar oğlu, o da deputatlığa namizəd idi 32-ci dairədən, Suraxanın dairəsindən, orada çıxış eləyirdi. Ama heç tutmadı məni onun çıxışı, mənim tutmadı. Deyir ki, İlham Əliyev prezidentimiz indi burada yoxdur, qayıdıb gələcək. Prezidentimizin islahatlar paketi var, islahat keçirmək istəyir. Mən şəxsən inanıram ki, prezident bu işi belə qoymayacaq. Yəni bunun oğurlanmış səslərini güya bərpa eləyəcək. Bu deputatlığa namizəd verən bir ziyalı bu sözü deyirsə, bu özünü belə aldadırsa və bu cür ona inanırsa, ondan yaxşı ki onu seçməyiblər. Bir zəncimiz var, Ələddin bəy. Olar mı qəbul edək? Ondan buyurun, sonra... buyurun, əlbəttə, niyə olmur ki? Alo, bu nefidəsiz? Rusiyadandır. Salam əleyküm, qurban müəllim, axşamınız xeyir olsun. Oo, Namiq əfəndi, necəsiniz? Keyfiniz əhvalınız? Buyurun, nefidəsiniz? Çox sağ olun, çox sağ olun. Sizi ekranda görməyim, səsinizi eşitməyim çox şadam. Böyük bir qanad verirsiniz. Qarşılıqlıdır, sağ olun. Azərbaycan insanlarına. Hamı sizdən danışır. Siz ekranda olmayanda hamının keyfi bir keyf olur. O pistir, o pistir. Hamının məndən danışır. Mənə bağlıdırsa bu hərəkət heç bir şey. Gərək hər birimiz yok, hazır olaq. Yox, qurban müəllim, xeyr. Mən bir söz deyim. Mən hər yerdə deyirəm ki, hər bir insan özünü lider kimi görməlidir. Bəli, bəli. Bu bir. İkincisi, Allaha and olsun, qurban müəllim. Baxırıq bu verilişlərə. Mənim də əvəz müəllimkilərə baxıram. Bugün orada da iki dənə qadın Bakı kəndlərindən çıxıb danışırdılar. İnsan dəhşətə gəlir. Vicdanım haqqı deyirəm ki, təsəvvür elədi ki, elə bil Azərbaycan orta əsrlər tarixində yaşayır. Bu qədər hayasızlıq, bu qədər savadsızlıq, kültür dərisinə girmiş bir yırtıcı məzahir pənah o. Gör bu millətin başına nə oynasır. Bunun təqsiri bu millətin özündədir, bu namizədlərdədir. Bu namizədlər başa düşmək istəmirlər ki, bu orkestrin dirijoru İlham Əliyevdir. Eşk olsun. İlham Əliyev bu oyunları açır onların başına. Allaha and olsun, yekəxanalıq olmasın. Mən şəxsən bu hadisələri görürəm. Mən xəcalət çəkirəm ki, mən Azərbaycanlıyam. Qətiyyəm. Özüm özümə nifrət eləyirəm ki... Namiq bəy, mənim qardaşım, siz qətiyyən xəcalət çəkməyin. Siz fəxr edin ki, Azərbaycanlısınız. Fəxr edin, valla. Orası elədir. Amma bu gedişatlar bu qədər maarifləndirmədən sonra adam mən bilmirəm nə eləmək lazımdır. Amma bu seçkinin bir dənə qəşəng variantı o oldu ki, insanlar artıq biz gördük bu ölkədə nə baş verir. İnsanlar çıxırlar, danışırlar. Əsas odur bu. Kərtərdən deyir ki, mal köyləsi ilə məktəb yanbayan,
Ora gedirsən qazinin evi belənçi, Bakı kətlərində bu gün danışırdı, Maşdağada deyir, bir idman meydançası var idi. Uşaqlar, çağınlar orada futbol oynayırdı. Oranı bir söküm deyir, polis o kadar deyir, boş yerler var ki. Ona göre deyir, çağınlar hamısı çayxanada, hamısı da deyir, bu narkotik eləncazdan deyir, bunu bilə bilirlər. Ona göre Qurban müəllim, bu təbliğatı ki siz başlamışsınız, bunu dayandırmaq olmaz. Bunu, bəs sizin məsul rahat olmağını qoymayacaq, bir darıq var. Mən bu milləti ki, qələbiyə qədər yatmağa imkan verməyəcəyim. Yox, yox, siz nə danışırsınız? Allah and olsun. Mən o günlərdə o çıxışımda yazmışım, o VGTRK-yə yazmışam ki, siz abursuz insanlarsınız, həqiqi faktları qoyub yalandan deyirsiniz ki, qanunlu seçki keçirilib. Bu günlər o Fəzail Ağamalının o namizəd o qazi qardaşımız şahid verirdi. Bəli, bəli, Kamil qardaş. Fəzail Ağamalını deyəsən saxlamaq istəyirlər deputatlıqda. Ha, belə bir avurçuluq olmaz valla. Bu tülkü dərsinə girmiş yurtdur məsahir. Mən bilmirəm bu millətinə sahib. Təşəkkürlər, təşəkkürlər. Əladdin bəy, mikrofonu söndürürsə, Əladdin bəy, mikrofonu söndürürsə, səs gəlir burada. Yoxdur burada, işte, yoxdur. Yoxdur burada. Yox, Əladdin bəyin mikrofonundan səs gəlir efirə. Yox, yoxdur, işte, yoxdur. İnşallah oldu. Təşəkkürlər. Çox sağ olun. Sağ olun. Var olun. Sağ olun. Əladdin bəy buyurun. Üzrəm buyurun. Qurban bəy mən təkəm heç bir səsdə yoxdur. Bu səs harda mən bir İlham Əliyevdən, İlham Əliyevdən bir şey də soruşmaq istəyərdim ki, bax 15 ildir, 15 ildir mən düz başa düşsünlər. Bu 15 il eyni qoyunları otarmaqdan bu yorulmadı. Təzədən bir dördüncü dəfəyə yenə bir 70-80 nəfər təşkilat bir də seçdi qoca çaftarları ora. Bu eyni qoyun, eyni sifət nə qədər adam görər? Azərbaycan xalqı, Əladdin bəy, eyni bir qumarbazdan, eyni bir narkomandan, eyni bir korrupsionerdən, rüşvətxordan və eyni bir düşməndən yorulmursa, o düşmən nə yorulmalıdır öz qoyunlarından, başa düşməndən? Bəli, orası da doğrudur, bəli, düz deyirsiniz. Bax, Yaqub Mahmudov var. Şəkidən, 80 neçə yaşı var. O təşrib edən namizədliyini vermişdi. İnsanlıqda pay olmayan. Şəxsən o 2016-cı ildə akademiyada mən o əyərin vəsaitlə əlaqədə tarix universitetində, akademiyasının tarix fakültəsində ona imza atdırmağa getmişdim. İnsanlıqda heç bir payı yoxdur. Məni 3 həftə süründürdü bir dənə imza üçün. Bilirsən, müəllim, Prezident kitab tapşırıb, kitab yazıram, vaxtım yoxdur, get gələn həftəcə. Külo başıva ki, ay akademik, sən prezidentin göstərişi ilə kitab yazırsan. Yəni bu qədər səviyyəsiz birisi bir dənə imza üçün məni 3 həftə süründürdü ki, məktəbləri hansı tarixi şəxsiyyətlərin şəkillərini paylamaq olar. Bu insanlıqdan danışıb, bu təzədən deputat olur. Bu prezidentin sifarişi ilə kitab yazıb. Kür mənim başıma ki, mənim akademikim Yaqub Mahmudovdur. Mənim deputatım Şəkidən Yaqub Mahmudovdur. Bu ölkə bundan yaxşı hansı halda ola bilər? Sizin bu yaşadığınız İngiltərədə Qurban bəy bəlkə də Coşqun Qoşqar bəy bəlkə də bilər. Miqrasiya idarəsinin naziri vardı. Evində xidmətçi saxlayırdı, Afrikadan olan bir qadın, 5 il onun evində xidmətçi olub, təmizlik işinə baxan. 5 ilin tamamında məlumatı olub ki,
Bəs bu qadının sənədi qanunu deyil. Qadına heç nə demədən, heç bir kəlmə oturub, ağ vərəq götürüb, ərizəsini yazıb, başnazirə müraciət eləmişdi ki, məni bu postdan azad eləyin. Mən bu posta layiq adam deyiləm. Bu abırsıza millət 15 ildir, 16 ildir deyir ki, sən bizə layiq deyilsən. Üzünə salıb, həyatsızlığına salıb, o posta dirənib durur. Öz əli ilə üç balasının və nəvələrinin qəbrini qazır İlham Əliyev hələ ki qəbrini qazır. Düşünmür ki, balalarına qəbir qazır öz əli ilə. Tam doğru. Buyurun, kimsə danışmaq istəyirsə. Bir nəfər deməli Bakıdan zəng eləyib, ona mən söz verəcəyəm. Bəli. Amma söz verməmişdən öncə deyim ki, burada tamaşaçılarımızdan Qoşqar Məmmədov yazır ki, Əgər saxladığın qoyun sürüsü sənə süt, ət, yun ilə vaxtlı-vaxtında təmin edirsə, ilham gicdir ki, o qoyunları dəyişdirsin. Buyurun, efirdəsiniz. Doğru söz. Salam, ələkim. Doğru söz. Əlim, salam, mənim qardaşım. Buyurun. Həmşə, ayaq üstündə ayət. Sağ olun, çox sağ olun. Bu Abid qardaşımız bizim qonşu kənddir, şüvəlanlıdır, belə sizin efirdən tanımışıq onu. Qardaş deyir ki, dairə sədrinin zalimliğini gördü bu seçkidə insanlar, MSK-nın zalimliğini gördülər, məhkəmənin zalimliğini gördülər. Ancaq Abid qardaşım, bir sözü demədin ki, bunları zalimliğa vadar edən kim idi, onun adını çəkmədim və o qurumun adını çəkmədim. Burada irad bildirirəm sənə. Sonra deyirsiniz ki, Bakılılar quşbazdır, narkomandı, alverçidir. Bakılılar içində Məmməd Əmin Rəsulzadə, Musa Nağıyev, Aşur bəy, saymaqla qutarmaz kişilər olub, Bakıdan Azərbaycan həyatında böyük rol oynayıb bu adamlar. Bu adamlar yenə də var. Yenə də ortaya inşallah çıxacaqlar. Qardaşım, üzr istəyirəm, bir dəqiqə. Buyur. Burada demədi, Bakılılar quşbazdır, deyir ki, o da deyir, mən də deyirəm ki. Yox, mən də o. Ramiz Mehdiyevin Heydərizmin apardığı siyasət nəticəsində uzun illərdir ki Bakırlara bu damğanı vurmağa çalışıblar. Amma indi axı xalqın arasında bu Bakırlarımızı deyənməz ə qumarbazdır, narkomandır nədir? Quşba Naxçıvanda da var, Bakıda da var. Nəyə görə qafandan gəlib 50 dənə deməli Qərbi Azərbaycanlı olmalı deputat bu boyda Bakının bir dənə nümayəndəsi olmamalıdır. Niyə? Necə fikirləşirsiniz? Onun, bu problemin başında duran İlham Əliyevdir, Mehriban Əliyev adı. Bu başqa yolu yoxdur, bu adamlardır. Adla çağırın bu adamları, bunların zalimliğini görsün də. 1998-ci ildə mən bir də birinci dəfə seçkilərə qatılmışdım. Etibar Məmmədovun müşahidətçilərindən biriydim. Ayşı, 728 dənə Etibar Məmmədov bizim məntəqədə ses verdi, dostlaşına bildiyim adamlar. 128 dənə çıxartdılar 98-ci ildə bizdə seçkilərdir. Mən bunu o vaxtı görmüşdüm, 21 yaşım vardı. O vaxtdan Bakılılar bilir ki, bu seçkilər oyundur, yalandır, bir boş şeydir. Sonra bir dənə qərdin Şah İsmail'i toxundu. Şah İsmail xətayını ətrafı Şah İsmail eləməmişdi. Ətrafının rolu var idi. Ancaq Şah İsmail'də cəsarət var idi, qətiyyət var idi. Məhdi var idi. Ən az əsasında imanı var idi bu kişinin. Bir də niyyəti təmiz idi. Ona görə də Şah İsmail oldu. Qiyamətə izəndə Şah İsmail olacaq. Allah onu rəhmət eləsin. Amin. Sonra da bir dənə də Həciyyə şeyim var, görüşəcək inşallah biz Həciyyə. Bir 13-cü dairədən mənə bir zəng edirdi ki, bizim kənddə kanalizasiya yoxdur. Mən dedim ki, mən 14-cü dairədəyəm. 13-cü dairə Mərdəkan buzovunadır. Buradan da Rəlif Əliyev seçilib bir nam şey, deputat. 3-cü dəfə Milli Meclisə çağırışda. Bu adam Rəvnəq Abdullayevdir, nədir var ya o? Nev şirkəti. Onun sağ əlinin çeçələ barmağıdır. Bitsə prezidenti də Afvanın, Uşaq Futbol Klubunun şeydi, prezidentidir, federasiyasının. Bu, Rövnəqin adamıdır, onun çeçələ barmağıdır. Bu, o 13-cü dairədən qərdəşim sənə zəng edib, sənə pənah götürüblər. Nə olarmı, şüvəlan, biz ona və yaxud Mərdəkan Şəqanlı fərqi var. Millət sənə pənah götürüblər, sən bu milləti çağırıb. Xəzər rayonunun ən böyük kəndi biz ona kəndi daxil. Səsləmiş ona kəndini, biz onalıları səslə, deyirsən ancaq binə, şübəlan, şağı, şey, zirə, sən biz onları səslə, biz onalı, o 10 kənddən hamısından böyükdür, əhalisi də çoxdur. Sən bu kəndi səslə, Mərdəkanı səslə, əhalisi çoxdur, biz sənin yanında olaq, sənin dalında olaq, qərdəşim. Ara düşən çıxı, vuruşay, ancaq ahirəycə, batareyə ilə işləməyək ki, o zərətkən qutarmasın.
Sana kuzu kesim. Atan sağ olsan bir tıp sana desteği verer ilk kentten. Etrafımızda da adamlar var. Onlar da adam götürürler. Her bir üst adam götürse 100 adam 300 milyon ya. Sen çağır bizi. Çağır bir bağırsa Perikant'ı deputat olmama yok. Mandatın yok. Rejime karşı mübarizeye çağır bizi. Eşko. Bu rejimi yıkmaktın mübarizeye çağır bizi. Özürlü mandat var. Sen deputat olsaydın ben olsaydım bizim. Gel oturacaktım Milli Meclis'te. Bu olmadı ki. Çağır bizi ben göre gelirim. Bak ben yüz oğlanı yanma. Sana bir yüzden bir gözüm adam götürmürem de kişi döyürem. Bayağı mıydı kardeşim? Aynen kardeşim. Sen çağır bizi rejime karşı mübarizeye çağır bizi. Yoksa Belenti, sen işimizi bilsin Zeyir Belenti ilanesi, Abid kardeşim. Bir koyu kazırsan, bilirsen ki bu yerden su çözmüyse, hadi başına kazırsan, hem zaman itirirsen hem zahmet. Kardeşim çağır bizi, bana karşı gelmeden kişi de öyleydi alırsa. Öpürüm Zeyir, var olun. Teşekkürler, çok sağ olun, var olun, minnettarız. Alo, buyurun efendisiniz. Biraz hayır. Çok sağ olun. Biraz diyelim dinamik ses var. Bak şimdi bir de yaptırım gidiyor. Yazın ishal yeri var. Ne gelin var ne giden var. Bu devlette ne gelir? Oradan dediler ki insanları bırakmırlar, şeyvan gönderirler, bir eşek, bir de iç. Bırakmırlar, bırakmırlar ki göre onlar geçsinler, baksınlar, bir haber geçsinler ki göre bu ülkede ne baş verir. Arasından 5 yıl kesenden sonra, geri kaydır, iç kaçır. Kaçanda İlkten intervüyü götürürler ki ne var orada bana, ne tertez 5 yıldan sonra kaçtım. Diyerek ki o kadar uğru var idi ki onun dalından kaç, bunun dalından kaç, tap getiremedim, 5 yıl dözebildim, kaçtım geldim. İkincisi görürler ki 10 yıldan sonra, 2-5 yıldan sonra demeli inek kaçtı. İnekten intervüyü götürende inek deyir ki 5 yıllık planı sazlama teliftiler. Günde 10 defa sağırlar ki 5 yıllık planı değiştirmez. Şu arada geçiyorsun 5 yıl, 10 yıl, 15 yıl, 20 yıl, 25 yıl, yani bizim 93'ten beri kıymetli şey diyelim, görürler ki bir şeyde haber gelmedi. Bir de gazette tesadüfen okuyanda görürler ki 25 yıldan sonra bir şey deputat edildiler. Beladır lan, beladır, vaziyet beladır. Beladır. Teşekkürler, çok sağ olun. Kurban Bey, bir şey demek istedim, özür istedim, bir şey demek istedim. Hmm. Siz yakin ki siz benden onu yaxşı bilirsiniz. Sovet vaxtında bir şey deyirdiler. Bu müəllimələrə aiddir. Hansı ki o müəllimələrə ki bak burada saxtakarlıq, əxlasızlıq mən onu deyərim elə deyirəm. Sovet vaxtında 3-4 kişi grup adamlarla Aladdin Bey demeli Skype'da efirde olanda bu Kurban Bey efire, ben bunu bilmemişim, eşitmemişim. Aladdin Bey de diyesin hiç bilmiş. Orada nasıl açık kalbi nerede ses gelir oradan. Efirden ayrımdan sonra Aladdin Bey efir düzeldi. Buyurun Aladdin Bey, söz sizde. Kurban Bey, zeng vuranlar çoktu. Eybi yoktu, ben ayrılabilirim. Sizin efirden ses gelirdi. Ben sizi efir ayrılan kimin Skype'dan? Ses kesildi ve efir düzeldi. Buyurun. Sizde nasıl program açık var? Orada nasıl açık şey var? Elbette ses gelir efirə. Gelirdi bayakları. Bilmiyorum. Uşaq sesi. Elə bir evde nasıl ses var? Buyurun. Olabilir. Buyurun, buyurun. Kurban Bey, bu seçi saxtakarlığı eləyənlərdən biri de benim tələbə yoldaşım, hem de təhsil şöbəsinin müdürü var. 10 il önce təhsil şöbəsinə müdür təyin olunub. O vaxt müdür təyin olunanda bundan 120 min pul alıblar. Bu qorxub əvvəl verməyə. Ki 120 mini mən necə çıxardacağım? Bunu başa salıblar ki 40 müəllimi işə götürəndə 120 mini bir ildə alacaqsan, qorxma. Və 10 ildə o postdan elə yapışıb ki milyon qazanıb artıq. İndi belə saxtakarlar
pul verməyə, pul qazanmağa, əyri yolla, haram yolla yaşamağa adət eləyən belə müəllimələr çoxdur. Çoxdur, amma bu haradasa 10% təşkil edir, onsuz da çox təşkil eləmir. Bir məktəbdə 100-ə yaxın müəllim-müəllimə var, bunun 8-9 nəfəri məntəqələrdə iştirak edirlər, seçki dairələrində iştirak edirlər. Yəni, çoxluq təşkil eləmirlər, azdırlar, amma az olmaqlarına baxmayaraq qanımızı sormağa şərait yaradırlar bu hakimiyyətə. Onların bu mundar rejimin ayaqda qalmasına bu 10% olmaqlarına baxmayaraq 100% dəstək olurlar. Haqsızlığı ayaq üstə saxlayan o müəllimələr, haramzadələr, şəxsiyyətsizlərdir. Ki, hansı ki, çoxumuz tanıyırıq, çoxumuzun qonşusudur, tələbə yoldaşıdır, iş yoldaşıdır. Çox təəssüf, çox təəssüf. Ürək ağrısı ilə, əlimiz çatmır, bu xaricdə yox. Amma rayonda olsa, heç olmasa, üz-üzə gələndə tüpürərsən üzünə, bir lənət deyərsən, heç olmasa bir ürəyin sakit olar, heç olmasa sənin söhbəti onun kənardan 5-3 nəfər kimsə eşidər və onların da gözü açılar. Çox təəssüf. Düzələr, düzələr. Düzələr, düzələr. İnşallah. İmkan tapıb tüpürərsən, darıqma. Az qalıb. Darıqma. Biz imkan tapınca bizimki de biz olur da garipte ne kadar yüreğimiz üzülsün ki. Teşekkürler. Ne kadar adamın garipte yüreği üzüler. Var olun. Sağ olun. Oldu Kurban Bey. Çok vaktimiz almayayım. Hemşe sizi ekranda görək. Çok şadam sizi görmeye. Çok sağ olun. Size. Sağ olun. Var olun. Teşekkürler. Teşekkürler. Çok sağ olun. Alo, bu nefidesiz. Akşamınız hey Kurban Bey. Akşamınız hayır olsun. Axşamınız xeyir, Azərif Yurdum ailəsi, hamı ya çoxlu salamlar. Ələddin bəyə də salamlar. Ələddin bəy deyəsən çıxdı efirdən. Ələddin bəyə bir iradım var idi mənim Qurban bəy. İndi o deyəndə ki, əmanətə xəyanət elədi İlham Əliyev bizim prezidentimiz. Amma mən deyərdim ki, o əmanətə xəyanət eləməyib. Çox, o düzgün ifadə deyil. O əmanəti göz bəbəyi kimi qoruyur. Xalqın bu sərvətini, xalqın bu bütün varını dilə göz bəbəyi kimi qoruyur. Posket kimi etibar eləmir. Hamısını yığıb öz ətrafını, öz əlini qoruyur onu. Orada xəyanət yoxdur ki. Prosto tapşırmıyorsun, vermiyorsun. Deyir, bu əmanətdir, mən saxlayıram bunu, mən qoruyuram bunu. Ürəyim istəyən o da özüm işlədəcəm. Bir də, Qurban bəy, bir də bu Abid bəyə də salamı göndərirəm. Və Bakılılara müraciətim var ki, əziz Bakılı qardaş və bacılarım, bugün Abid bəy kimi bir şəxsiyyət çıxıb ortaya, siz ona inanmışsınız, siz ona səs vermişsiniz. Mənim sizdən çox böyük xahişim var. Onu doğrudan da meydanda tək qoymayın. Xahiş edirəm, onun səsinə səs verin, onu əlinizdən gələn bütün nə qədər bazarınız və sonra poddeşk edin, onu tutun, onu qoruyun və onunla birlikdə çıxın küçələrə, onun səsinə səs verin, ona dayaq olun, arxa olun və öz səsinizi, öz namusunuzu qoruyun. Və çıxın küçələrə, lazım olan vaxtı, onun dediyi bütün vaxtlara çıxın, toplaşın. Və özünüz bildirin ki, biz seçmişik bu Abid bəyi və biz bunun arxasınca sona qədər gedəcəyik. Təşəkkürlər. Bakılılarda biraz deyirəm. Xahiş edirəm olaraq. Təşəkkürlər, təşəkkürlər. Sən də həmişə ayaq üstə deyək. Sağ ol, sağ ol, başında, sağ ol. Baş üstə. Söz verirəm, baş üstə. Oldu. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Əsəl vətəndə dəyərli olsun, söhbət burada Abiddən getmir, Bakılılardan getmir. Söhbət bir dairədən getmir. Mənə düzgün başa düşün. Mən o günləri Abid bəylə elə bir söhbət eləyirdi və bir sual verdim. Dedim ki, mandat versiyonla gəyib oturacaqsan, səmim ilə şeydə bir söhbət eləyirdi. Dedim, bu mandat versələr, şikayətu təmin eləsələr, mandat versələr. Gəyib oturacaqsan mı parlamentdə? Dedi ki, Urban müəllim, mən o 120 nəfər orada məndən başqa oğru ilə bir yerdə oturmaq fikrim zadım yoxdur. Mən artıq gördüm, başa düşdüm ki, ölkədən vəziyyətdədir. Mən bütöv seçkinin nəticələrinin ləvq edilməsi uğrunda mübarizə başlamışam. Abid ləyəqətli adamdır, əzizən vətənlər. Və Bakılı qardaşımız danışanda mən də bunu demədim. Biləsiniz ki, Abid Qafarov öz mandatı uğrunda təhdə mübarizə aparmır. Və mən istəyirəm ki, burada bütün namizətlər və bütün Azərbaycan xalqı ərələ verək.
bu mübarizəni aparaq yeni seçkilər uğrunda. Bu seçkilər olmalıdır mütləq. Bu parlament tanınmamalıdır. Bu Konstitusiya Məhkəməsi bunu tanıyacaqsa nəticələrini. Gəlir o Konstitusiya Məhkəməsinin binanı yandırla, dağıdıla. Bu millət oturmamalıdır. Əzizim vətənlər, siz yatmaq istəsəz də mən sizi yatmağa qoymayacağım. Siz dinç durmaq istəsəz də bilin, mən sizi narahat edəcəyəm. Məndən inciməyin. Mən bu xalqı, Azərfirdim onlara, mən deyəndə, mən təkəbbürə yazmayın ha bunu. İmkan verməyəcəyəm, sakitləşəcəyiz. Bu problem həll olana qədər sakit durdu yoxdur. Məndən arxayın olun siz. Amma burada bir məsələ var. Bax, partiya sədrlərinin bugünə qədər sənə özünü müxalifə kimi sırayanların nədən ibarət olduğu, mahiyyətini bildin, gördün. Qabiliyyətlər göz qabağındadır. İndi namizədlər var ortada. Bir dedik ki, gəlin bu seçkini boykot edək. Bülletinləri çıxardaq. Bəzilər dedi, yox, ümumiyyətə boykot edək, gedir otur yataq evimizdə, yatdılar evlərində. Bir qrup dedi ki, yox, biz gedirik seçkiyə, subut edəcəyik ki, qanunlu seçki var ölkədə. Getdilər. Nəsə göz qabağındadır. İndi nə etmək lazımdır? İndi boykot adı ilə evində yatıb rejimə yol açanlar da boykot eləyib bizimki kimi oradan bütün çıxaranlar da seçkinin güya obyektivliyinə inanıb ümid edib gedənlər də iştirak edənlər də əgər hamınıza deyirəm sizin namusunuz, ləyaqətiniz azacıq varsa hamı gəlməlidir bir araya əzəm edənlər. Ey millət, başa düşün, bu bir aksiyonmadır, bunun başı yoxdur. Bir araya gəlib xalqa müraciət etmək lazımdır ki, xalqa axın ayağa, bu alçaqlar bizi doladılar, dövlətimizi, məmləkətimizi uğurlayıblar, talan eləyiblər, gəlin bunu xilas edək. Əslən vətənlərə eğer bunu deməyəcəklərsə, söz və qərar növbəti dəfə səninkidir. Sən qərar verməlisən ki, bu partiya sədrlərinə, bu namizədlərə sən inanırsanmı? Bundan sonra da onlara inanacaqsanmı? Və Azərfirdimin çağırışına, Azərbaycan Xalq Hərəkatının çağırışına cavab verməyə hazırsanmı, söz səndə olacaqdır. Bunun başqa bir düsturu yoxdur. İcazə verin mən, deyəsən Moskvadan Hüseyin Qazev zəng elədi, qoşuldu efirə. Hüseyin bəy, xoş gördük sizi. Salam Qurban bəy. Azərbaycan Xalqını salamlayıram. Buyurun, efir sizdə. Gözəl oldu, çox gözəl. Axırda olsa da bir sözümü deyim mən də. Allah razı olsun. Qurban bəy, sizi bilə həmişə gümrah görmək bizə xoşdur. Sizin salamımızı, qardaşlardan da sizin salam var. Sizin salamınızı çatdırmışam, Allah razı olsun. Demək, Qurban bəy, mən axıydan bu bizim yaratdığımız sizin böyüklüyünüzlə, sizin yəni baş bilənlərimizin sayəsində əsasnamənin dəyişdiyi ilə, axıydan maska şöbəsinin yaranmağı ilə çox qurulanmışıq. Bizə bu elə bil ki, sanki əlimizə bir, yəni bizə qal qanat verdi, şükür Allah. Amma bizim boynumuza düşən yükü inşallah biz başa düşürük. İnşallah təbliğatımız deyək, təşkilatlanma işində tam sürətlə inşallah biz bu işin, Allah qoysa səsimiz çıxacaq inşallah, Allah qoysa sadəcə 5 dəqiqə sizin vaxtı azalacaq. Demək istəyirəm ki, bu axı məsələsini həmişə gündəmdə saxlayın. Çox xahiş edirəm, təbliğata ehtiyacımız var. Bu bizim xalqın kanalıdır, Azərfirdim, Allah razı olsun sizdən. Həmişə biz siz bunu gündəmdə saxlamışız, Allah razı olsun. İnşallah, mən sizə bu kadr göndərmişdim, gözü bir balaca da olsa... Vaxtı olanda onun arada bir göstərək. Əslə vaxtı. Bu gün də göyə hazırlamışdım, efirə verəm. Təzə ofisdə alınmadı, aləm qarşıdı bir-birinə. İnternetimiz imkan vermədi. Qaçdım, gəldim təzir, yarım saat gedişməklə çıxdıq burada. Onu görə verə bilmədim onu. Allah qoysa, bizim görüşlərimiz Allah qoysa, mənə bilirəm, sıx-sıx olar inşallah, inşallah. Bu gün Mahmud ağa çıxış ilədi, o iclasda da mən o iclasda çox qulaq astım. Gözəl oldu, çox gözəl. İnşallah biz rayonlarda, demək bizim seçki yolu ilə 9 nəfər təşəbbüs qrupu seçilib, tam demokratik demək olar, tam demokratik, heç bir kəsin narazılığı olmadı orada. Diskussiyalar oldu əvvəlcədən, belə deyim sizə. Sonradan çox gözəl bir atmosferada... Siz onu elan eləsəz, o tərkibi yaxşı olar, buradan qoyun Moskvalılar eşitsinlər, kim kimi tanıyır, bir-birinə əlaqə saxlayıb, təcili Moskvanın şöbəsini yaratsınlar. Kimlərdir o? İnşallah. Adlarını deyim sizə. Bəli, bəli, deyil, xalq işçisin, hamı işçisin. Baş üstə, demək, başdan mən, Hüseyin, İlham, Rəhim, Atilla. Moskvada deyək İlham var. Moskvada İlhamlar çoxdur, birinci İlham. Həbət olmadı, xaric edirəm, siz bir təşkilatın rəsmi nümayəndəsi kimi rəsmi təqdim edin. İlham soyadı
vesaire. Valla familyaları ben tam olabilen yardımdan çıkardım. İlham yani ikinci sefer halk harekatının sədri olmuştu. Aha. Təhlif ilə olum hamısı. Kurban Bey burada hamı her sonra Atilla. Bəli. Aha. Cəmiyyət, Məhərrəm. Köyün əsasları da belə köyünə tərkib. Bəli, bəli. Uğurlar. Hamının tam razılığı ilə, bəli. Demək bu qardaşların hamısı da 9 nəfəri saymadım deyəsən axıra kimi. Cəmiyyət oradan Əbülfəq qardaşımız bir də Telman şairimiz. Hə, Telman bəy salam deyirəm buradan. Çox gözəl. Uğurlar, uğurlar. Demek ki biz her bir kardeş herisi bir rayondadır. Yani öhdəmizə düşen, yani çiğnimizə düşen vəzifəni yerinə yetirməyə biz yani layiq qadirik yani buna. Biz bilirik ki bunu inşallah yerinə yetirəcəyik. Az müddətdə bunu görəcəyik. Buradan da ben inşallah. Buradan da açıq deyirəm. Hamıya bütün kim üzvlərə hamı da bilsin. Biz burada elə ad üçün oturmamışıq. Yani biz öz çiğnimizə düşen vəzifəni yerinə kim ki yerinə yetirəcəyik? Axıra kimi bizlə. Yox, kim ki yerinə yetirmir? Səs koyma yoluna, səs verme yoluna o insanlar bizi de kənarlaşdırılacak. Çünkü biz İnşallah. Oturaq iş görmürük. Yani bizim işimiz tam aktif rayonlarda iş görmək. İnşallah Allah demek bir sözü de qeyd edeyim. Sabahların bizim faciye günümüzdür. Xocalı faciəsidir. Biz demek rayonlarda bu Xocalı faciəsi ilə əlaqədar görüşler keçirilir. Yani bu xeyriyyəçiliyi ilə bağlı. Xeyriyyəçiliklər, bəzi qruplar, qruplaşmalar. Orada bizim qardaşlar iştirak edicilər, həm Tiverdən gedəcəklər Kaluqiyə, mən bunu xüsusi qeyd eləmək istəyirəm. Sonra Vidni şəhərində olmalıdır, Moskvanın özündə var. Biz paylaşmışıq, yəni hərə 2-2, 3-3, hər bir demək, o görüşlərdə iştirak edib, tam aktiv xalq hərəkatının təbliğatını aparmağa, qabağımıza məqsəd qoymuşuq. İnşallah bunu... Təşəkkürlər. Siz güclü olsanız orada, yani Moskva aparıcılığı eləsə, kömək edərsiniz, qonşu şəhərlərdə də yavaş yavaş bütün müxtəlifdirə axarının şöbələri mütləq yaradılmalıdır. Birisi də əvvəldən o özürü o qədər eybədər əxlaqsızcasına qoyuldu ki, İskəndər Həmidov o tərəfindən min dənə fırıldaq elədilər, oyun qurdular, ona görə də belə bir problem yaranıbdı. Mən ümid edirəm ki, inşallah tezliklə bu problemlər orada həll olar. Allah, təşəkkürlər. Olan səhvləri biz təkrarlamayacağıq. Narahat olmayın. İnşallah yaxşı. İnanıram mən sizə, inanıram. Allah razı olsun. Həmişə cümlələrinizi xəstələnməyin. Razı olsun. Söz verirəm, oldu. Təşəkkürlər. Sağ olun. Bir də xahiş edirəm. Çox xahişim var. Buyurun. Bir də mənim arada telefon nömrəmə zəhmət olmasa qoyarsınız mən çıxanda eləyəndə mən o qardaş Moskva ətrafındakı qardaşlara, bacılara, aktiv insanlara xahiş edirəm ki, axı həm üzv olsunlar, həm bizlə görüşlərə gəlsinlər. Mən arada bir elanlar verəcəm. Mənim sizə bir məsləhətim. Bəli, vətənlər, siz də qulaq asın. Bizim efirdən sonra düzə-düz televiziyası Moskvadan deməli verilişlərinə başlayacaq. Mənim sizə şəxsən məsləhətim odur ki, yaxındasız, düzə-düz televiziyasına maliyyə baxımından dəstək verin. O Elçin, bəy, mənim son bu illərdə sosial şəbəkələrdə gördüyüm bu televiziya verişi aparan adamlar arasında ən səviyyəlisi, ən ləyaqətli, ən tərbiyəlisidir və mən görürəm, izləyirəm onun bütün proqramlarını. Xalq üçün lazım olan işi görür. Və dəfələrlə onu pulla almağa çalışdılar, ala bilmədilər. Adamın ləyaqəti var. Mənim sizdən xahişim odur. Həm ona dəstək verin. Və Moskva xalq, AXN-in Moskva şöbəsi düzə-düzə maliyyə dəstək verin. Orada tez-tez müraciət edin, çıxış edin. Bütün Moskvalıları yığın o təşkilat, o televizyon ətrafına. Təşkilatlamanın gözə növü olur. Oldu mu? İnşallah. Uğurlar, təşəkkürlər, minnətdaram. Dostlara salam deyin. Sağ olun, sağ olun. Əsəl vətənlər, dəyərli dostlar, Əmən Xanımə bəylər, Bakıda saat 12-yə qədər 7-8 dəqiqə sizi yordum, üzdüm. Mənim özüm də həkim deyib, çox belə otuma çaralıq, belə özü gözdə qoru. İnşallah ümid edirəm ki, bugün söhbətimiz heç də sizi darıxdırmadı, maraqsız olmadı, nəsə bir-birimizə ötürə bildik mesaj. Ona görə də mən mutluyam, sizi deyə bilmərəm. Eyflərimizi, qüsurlarımızı, texniki qüsurlarımızı xüsusilə bağışlayın. Əfrinizə sığınıram. Bağışlayın bizi və sabah saat 21:00-da görüşmə ümidi ilə. Sabah bilirsə, ay 26-sıdır. Xocalı soyqırımı günüdür. Mənim bu Xocalı soyqırımı ilə bağlı başqa mesajlarım olacaq sizə.
Mən bugünün bugünə qədər qeyd olunduğu kimi qeyd olunmasının tərəfdarı deyiləm. Qətiyyən xalqımız bugünü yas kimi keçirməməlidir. Bugünün adı olmalıdır. İntiqam günü, qisas günü, Xodalı soyqırımı. Yox. Xodalı qisas soyqırımı aydındır. O hüquq baxımından onu tanıtmaq lazımdır. Bütün dünyada o istiqamətdə müəyyən işlər gedir. Azərbaycanlılar çalışırlar, amma sabah qisas günü əsən vətənlər. O qisas təkcənə Ermənidən alınmalı deyil. Xocanı o günə salan heydərizm var. Heydərizm erməni siyasətinin tərkib hissəsidir. Bunu da hamınızın bilməsini istəyirəm. Erməni siyasəti o qədər hiləgər, o qədər incə üsullarla həyata keçirilibdir ki, əsən vətənlər. Mən görürəm, bu gün də çox adam ətrafımızda baş verənlərin mahiyyətini bilmir, fərqinə vara bilmir. Təşəkkürlər, minnətdarım sizə, çox sağ olun, var olun. Gecəniz xeyrə qalsın, Allah manda qalın. Sabah görüşmək ümidi ilə. Sağ olun.